Ayda xanım, salam. Hər birinizi xoş gördük. İnsulin direncinin funksional yanaşma webinarında ümid edirəm. Hər biriniz bugün mariflənəcəksiniz. Hoş gördük Günel xanım. Hər birini salamlayıram. Kimləri tanımıramsa, məncə hər kəsi burada artıq tanıyıram. Səhv etmirəmsə tələbələrimizdən də. Amma kimlər Andopa daxil olmadan sırf bu webinara daxil olubsa, tanımaq istərdim. Hətta məqsədini də bilmək istərdim. Kimə məqsəddən qoşulub, öyrənmək istədikləri nədir? İnşallah dersin sonunda bir daha müraciət edərəm. Düşünürəm ki, özümü təqdim etmək ihtiyacı yoxdur. Artıq tələbələr də tanıyır. Gəlin birbaşa dersimizə keçək. Aha. Bir şey sizdən rica edirəm, əziz tələbələr. Əgər səsimdə bir narahatçılıq olarsa, yəni qırıqlıq gələrsə, bir saniyə. Hoş gördük Aygül xanım. Hər birinizi salamlayıram. Hoş gördük. Əgər səsimdə narahatçılıq, kəsinti olarsa mütləq mənə kimsə səsini açıb bildirsin. Narahat olmasa mənə mane olmayacaq. Nəyə görə? Çünki mən interneti o zaman dəyişməliyəm. Hələ ki düşünürəm ki internet kəsintisi olmayacaq amma yenə də bir problem olsa mütləq bildirin. İnsulin dirənci. Biz tələbələrlə artıq dərslərdə şəkərli diabet dərsində az da olsa insulin dirəncinə toxunuruq. Tamam, xanımla bir saniye geri qaydıram. Biz şəkərli diabet dərsində az da olsa insulin dirənci haqqında məlumat sizə verirəm, amma bugün isə daha dərin məlumatlar verəcəm və bəzi mikroelementlər haqqında da məlumat alacaqsınız və insulin direncini bugün bir başqa bir pəncərədən baxacaqsınız. Əslində, funksional yanaşma, yenə deyirəm, adını belə qoysan da, amma bilirsiniz ki, təbabətdə, yəni necə bizə tibbi öyrədiblərsə, eyni ilə eyni tipdir, funksional tipdə. Sadəcə daha dərin yanaşmasına görə bu termin hər zaman xoşuma gəlir. Funksional yanaşma bütün elementlərin, hətta biokimyəvi reaksiyalarda araşdırmalarla onu göstərərək, bizə dərs keçərək, yəni ki, funksional tibdə öyrəndiklərimizdə. Bugün sizlərlə paylaşımlarımı edəcəm. Öz və düşünürəm ki, sizlərə də bu maraqlı gələcək. Amma harada çətin gələrsə məqamı mütləq bildirin. Orada yəni, bir daha izah üstündən edəcəm. Yəni, narahat olmayın ki, mənim, yəni, belə deyim də, dərsə mani olmayacaqsınız. Dərsin sonunu gözləmədən də ortasında suallarınızı verə bilərsiniz. Mədəaltı vəz. Mədəaltı vəz. Artıq anlatılmayan tələbələr, hamımız tələbələr olduğumuz üçün daha rahatdır izah etməm. Bilirik ki, mədəaltı vəzinin yerləşmə proyeksiyası sol qabırğaltı nahiyədə daha çox əslində kəmər vayrı olaraq ağrını verən, fikir verin, 12 barmaq bağırsaq, belə nal kimi düşünsək, başı, cismi və quyruq hissədən ibarət bir orqandır. Mədəaltı vəz həzmin anası olaraq hər zaman dəyərləndirirəm, son akordları vuran mədəaltı vəzin fermentlərdir və iki əsas önəmli funksiyanı yerinə yetirir, həm egzokrin, həm də endokrin funksiya. Məhz endokrin funksiyanında 70% hüceyrələrini təşkil edən məhz beta hüceyrələrdir ki, bunlardan da insulin ifraz olunur. İnsulin nədir? İnsulin mədəaltı vəzindən gir kas hücrələrindən ifraz olunan və qanda qlukoza səviyyəsini tənzimləyən peptid hormondur. Əslində biz hər zaman biraz növbəti saatlarda ətraflı alacağız məlumat, sadəcə qısa olaraq deyim. Qanda şəkərin tənzimlənməsində, yəni tək insulinin adı çəkilsə də, bilin ki, digər önəmli ikinci hətta deyərdim, birinci orqanda məhz qaraciyərdir. Qaraciyərin bir çox funksiyaları var, bilirik artıq. Onlardan biri də qanda qlikozanı tamamlama funksiyasıdır. Yəni az olarsa artırmaq, artıq olarsa onu normada salması üçün əlindən gələn o səfərbərliyi ələ alır. Şəkillər üzərində daha çox gedəcəm ki, göz yaddaşında da qalmış olsun. Terminlərə çox fokuslanmayın. Əgər aranızda, mən düzü tanış ola bilmədim, amma aranızda həkim varsa bildirsin. Ola bilər ki, tələbələrdən kimsə də video şəklini izləyəcək, onlar arasında həkim var, fərq etməz. Terminlərə, yəni fokuslanmağınıza ehtiyac olun, sadəcə məğzi başa düşsəz, məncə kifayət olacaq. Fikir verin, A və B zəncirləri var. Burada A21, B30 zəncirindən ibarətdir. Dodgkin tərəfindən irəli sürülmüş bir üç ölçülü fəzə qurğuşu vardır. Və bunun bu üç ölçülü bax quruluşda ibarət olması bizə nə kimi rol oynadı? Şəkərli diabetin metabolik pozulmasında müalicə edən zaman terapevtik analoqlarının insulinin
ixtira olunmasında, inkişafında mühüm rol oynadı. Yəni hər bir alimin baxın tapdığı bu araşdırmalar təbii ki bugünümüzdə artıq onlar istifadə olunur, amma o insulin istifadə olunana qədər analıqlarına böyük rol oynamışdır. Və bu iki alif A və B zənciri arasında fikir verin sistein qalıqlarının baxın disulfid əlaqələri sayəsində bu iki zəncir əlaqələndirilir və təbii ki insulini əmələ gətirirlər. İnsulin bizim böyük sıx növəli vezikullarda saxlanılan bir hormondur və eksositozla bilirik ki endositoz nədir? Əmivari ayaqcığa malik olan hüceyrələrin nəyəsə içəri salması deməkdir. Biz bunu biokimya dərsində sizlərlə keçmişik. Eksositoz nədir? Nəyinsə xaric olması. Yəni həmin əmivariklərdən bir hüceyrədən xaric olma deməkdir. Sərbəst buraxılır. Bu cür boşalma, ifrazat bəzən cümlələri olduğu kimi, çünki bu materiallar sizə çatanda cümlədə hər hansı bir yeni qaranlıq qalar başa düşməyəcəksiniz deyə. Mən hər zaman çox vaxt şəkillər üzərindən danışıram. Tələbələrdən çoxu da mənə doktor yazılar olsa daha gözəl olardı. Bu webinarda yazılara çox qoymuşam. İlk dəfə də insulin haqqında etdikdə düzdür, mövzu fərqli idi. Sırf maqneziumla əlaqəsində danışmışdım bizim türk hocamızdan. Amma bugün sizə bir çoxlarına məlumat verəcəm və məlumat hissə də sizə yetərə qədər qoymuşam ki, hətta araşdırmalarımın da linklərini sizə qoymuşam. İstədiyiniz araşdırmanı, hətta qaranlıq qalan məqamları yenidən sonradan da bölüşə bilərsiniz mənimlə. Yəni, sevə-sevə müzakirə etməyə hazıram və cümlələri oxuyuram ki, sizlər qaranlıq qalan məqamları daha rahat başa düşə bilərsiniz. İnsulinin, yəni vezikuldan həmin eksositozla xaric olması bir biokimyəvi bir reaksiyadır və təbii ki ilk öncə beta hüceyrələrin ribosomlarında bu proses baş verir pre-proinsulin şəklində. Sonra pre hissə endoplazmatik şəbəkəyə keçdikdə siqnal hissəsi kimi də ayrılır və proinsulin alınır. Əmələ gəlmiş proinsulin Golgi aparatına Golgi aparatı deyə proteazalar, yəni o parçalayan fermentlər sayəsində öz C-peptidini itirir. Bax bu C-peptidin əlaqəsi şəkərli diabetin diaqnostikasında nə kimi rol oynayır? Yəni insulinoterapiyanın olub olmamağının təsdiqləyən. Düzdür, əslində bir çox ən çox işlədiyim patientlər bunlardır deyə sizə daha rahat məlumat verim. Yəqin ki, artıq bu kluba qoşulanlar belə diabetik klub haqqında məlumatınız var. Və biz nə zaman insulin hətta qanda görsənsə belə, C-peptid olsa belə, biz insulin keçirik terapiyasına. Çünki mən həmişə belə deyirəm, öz yaxınlarıma da kim ki insulinə keçir və onlara bu cür məlumat verirəm. Deməli, insulin saldatlarımız, yəni beta hüceyrələrdə infrazonlu saldatlar var, amma yetərsizdir. Yəni öz işini axıra qədər görə bilmədikləri üçün biz məcburuq ki, C-peptid qanda hətta olsa belə biz insulin terapiyaya keçiş edə bilək. Yəni təbii ki, bu mütləq digər göstəricilər nəzərə alınmalıdır. Korreksiya olunmayan, idarə oluna bilməyən şəkərli diabetli patientlərdə təbii ki, burada bir çox onun analıqları var. İnsulinə qədər adi metformindir, digər preparatlar da ən çox metformin tanıyırsınız deyə adını vurguladım. Olmadıqda biz insulinə terapiyaya keçiş edə bilirik. Yəni bu əmələ gəlmə prosesi dedik ki, çox mərhələli prosesdir və bu proses beta hüceyrələrin elektrik depolarizasiyası. Mən sizinlə həmişə nə deyirəm? Bir sistemin işləməsi üçün iki əsas sistem, yəni sistem dedikdə bir funksiyanın idarə olunması, iki sistem sayəsində tənzimlənir, bir humoral, bir də sinir tənzimi. Məhz beta hüceyrələrin elektrik depolarizasiyası və insulin sərbəst buraxması birlikdə qida maddələri digər homo və neurotransmitter tərəfindən birgə tənzimlənir. Yəni bunun prosesin idarə olunması əslində mürəkkəb bir prosesdir. Bir tək, yəni depolarizasiya deyil burada qida maddələri, digər hormonlar, neurotransmitterlər də birgə tənzimlənir. İnsulinin ifrazına gəlin, diqqət edək. Düzdür, burada slaytlar sizə biraz qaranlıq gələ, narahatçılıq yarada bilər, amma narahat olmayın. Düşünürəm ki, üzərindən keçiş etdikcə hər birini rahat görəcəksiniz. Bir də mən əminəm ki, bilirsiniz, amma qısa üstündən istəyirsiniz keçək. İnsulin bir anabolik bir hormondur, bunu artıq bilirik. Anabolik hormon nə deməkdir? Depolama. Yəni, baxın, lipolizi stopluyur. Yəni, piyin parçalanmasının qarşısını alacaqdır. Bir sistem. Qanda glikozanın normaya düşməsinə tənzim edir.
hormon olarak. İkinci, lipogenezi artırır. Yani bir anabolik yaratma, bir mənimşə bunu yapıdaşlar derim. Yani bir ana daşlarda neyse yaratmak için bir rol alan bir hormon kimi değerlendirirəm. Amin tuşlardır, sərbəst yağ tuşlarının oksidləşməsi əmələ gəlməsi iştirak edir. Yani bir sözlə anabolik, neyse əmələ gəlməsi için büyük bir rol. Belə sonra onun təbii ki əlaqələri hamısını görəcək, ama qısa olarak belə üstündən geçiş etdim və glukoza qanda insulin ifrazının bir sıra təbii ki etapları vardır. Qanda glukoza, biz qanda glukozadan danışırıq, ama bu insulin hormonunu sintez edən beta hüceyrələrin də özünün də bir ham maddə, yəni bir maddəyə enerji əmələ gətirməsinə işləməsi üçün maddə lazımdır, düzdürmü? Bəs bir çox hüceyrələrimizin beta glukozadan aslı olan və onu bir enerji kimi istifadə etməyən hüceyrə demək olar ki, yoxdur. Və glukoza bizim məhz beta hüceyrələrimiz üçün də işlək hala gəlməsi üçün bir enerji mənbəyidir və bu glukoza kinaza vasitəsilə glukoza 6 fosfata çevrilir. Fikir verin, bizim beta hüceyrələrimiz məhz düzdür, bunlar sizə danışdığım hissələr çətin məqamlar olsa da adlarını yadda saxlamasınız da, amma bir əlaqəni istəyirəm qurasız. Glukoza daşıcı kilər, bunlar haqqında bir az sonra danışacaq, amma qısa olaraq deyirəm, beta hüceyrələrə glukoza girdikdə, təbii ki bu insulindən asılı olmayan bir daşıyıcıdır. Yəni bunun üçün insulin olmasına ehtiyac yoxdur. Zaten bu proses özü insulin əmələ gəlməsinə bir sövq edir. Glukoza 6 fosfata çevrilir və bundan sonra ATF əmələ gəlmək üçün oksidləşir. Glukoz 6 fosfatdan sonra nəyə girir? Krebs dövranına. ATF enerjisi əmələ gəlir və ATF enerjisi burada kalium kanalının bağlanmasına səbəb olur. Depolarizasiyasına səbəb olur membranı, hüceyrə membranı. Və bu da membrandakı gərginliyə bağlı kalsium kanallarının, fikir verin şəkildən göstərirəm, açılmasına səbəb olur. Açılmış bu kalsium kanalları insulin vezikullarının membranına birləşərək bu axın beta hüceyrələrdən, fikir verin bu beta hüceyrələrdir, insulinin qana keçməsinə şərait edir. Yəni şəkil özü hər şeyi açıq aydın göstərir. Və bu kalsium kanallarının özünün də 3 ailəsi var, 6 ailəsi var belə deyə. R tipli, qeyri R tipli, yəni R tipli, T tipli, bunlar hər biri bax bu prosesin idarə olunmasında bir etaplı olaraq iş görür. Və kalsium axını da sayəsində eksositozla, bax bu göstərdiyiniz kimi, beta hüceyrələrdən insulin xaric olur. Bir şey isə vurğulayım, əziz tələbələr. İnsulin ilk öncə vezikulda müəyyən bir hissəsi toplanmış olur. Yəni bir 20%-a qədəri. Sanki mən sizə dərslərdə deyirəm, bir daha xatırladım. Qida qəbulu şərti və şərtsiz reflekslərdən sonra təbii ki, biz onu danışırdıq. Beyin fazası, mədə fazası, bağırsaq fazası, düzdürmü? Beyin fazası oyandıqdan sonra bizim beta hüceyrələrimizdəki bax 6-14 belə deyəndə təxminən qısa bir müddətdən sonra mədəaltı vəzdə artıq oyanma baş verir və bu təbii ki, qanda bu ekzokrin funksiyayla əlaqədardır. Qanda şəkər artıq yüksəlməsi baş verdikdə insulinin ilk olaraq o kiçik faizi, yəni təxminən 20% vezikullara toplananı qana keçirək bu prosesi idarə etməyə başlayır. Sonra isə qandakı səviyyəsinə uyğun olaraq artıq insulin həm bağırsaqlardan artıq şəkərin sorulması üçün glut 2-lərin o membran tərəfə gəlməsinin qarşısını alır. Mən sizə videolarında göstərmişəm ki, o membran, belə deyək də, bağırsağın qida ilə təmasda olan hissəsi var, bir də alt hissəsi var, bağırsağın hansı ki qan damarlarına yaxın hissəsi. Bax, bu hissədən sorulmanın qarşısını ala bilir. İki cür tənzimləmə kimi dəyərləndirək bunu və həmin o tənzimləmə sayəsində biz belə deyək də ikinci etap olaraq insulinin norm, yəni o əvvəlkisindən sonra ikinci bir etapda ifrazı ilə qan da şəkər tənzimləməsi idarə olunur. Bəs dirənc nədir? Yəni necə dirənc əmələ gəlir? Baxın, mən sizə danışdığım hər bir normanın düşünün ki, əksi dirəncə səbəb olacaqdır. Və belə dəyərləndirək bugün dərsimizi və hər bir elementi belə danışdıqda vurğulayacağım size. Bu olmadığı için direnc əmələ gəlir. İnsulin direnci qanda yetəri qədər insulin olmasına baxmayaraq öz təsirinin göstərməməsidir. Aslında bu insulin direnci şəkərli diabeti pasientlerin şəkərli diabet əmələ gələnə qədər 5-7 il bəzən də o qədər aralarda təbii ki özünü pasient
qida dəyişkənlikidir, həyat tərzi dəyişkənliyi edərək bunun öhdəsindən gəlməyə çalışır və dalğalanmalar müşahidə olunur. Amma şəkərli diabetin əmələ gəlmək üçün mütləq öncəsində bir etap olmalıdır. Təbii ki, bəzən qorxudan, müəyyən bir stresdən, qəfildə yaranan bir sürətli gedişata malik şəkərli diabet ola bilər. Amma bu çox az faizlərdə olur. Daha çox biz xronik olan insulin dirənci fonunda yaranmış şəkərli diabeti görürük. Amma birinci tipli diabetlər təbii ki, qorxuda müəyyən anadan gəlmə təbii ki, baş verə bilir. Demək ki, insulin dirəncinin sinifləndirməsi, yəni bir bölsək ki, hansı növləri var, ikinci sinifləndirmə müşahidə olunur. Hüceyrəvi sinifləndirmə və anatoma patoloji sinifləndirmə. Hüceyrəvi sinifləndirmə özü də yəni baxsaq ki, hansı növləri vardır. Bunlar pre-reseptor səviyyəsində olan pozulmadır, reseptor səviyyəsində olan pozulmadır və post-reseptor səviyyəsində olan pozulma nəzərdə tutulur. Reseptor səviyyəsində pozulma, yəni pre-reseptor səviyyəsində pozulma nə deməkdir, xanımlar? Gəlin də onun üzərindən biraz keçiş edək. Deməli, reseptorda adından görsəndiyi kimi, anormal, yəni proses reseptorda deyil, reseptora qədər olan hissədə olan dəyişkənlikə nəzərə tutulur. Bunlardan ən önəmlisi anormal formada ifraz olunan insulindir. Baxın, aranızda düşünürəm, bizim epigenetik dərslərimizə qoşulanlar vardır və epigenetikanın gendə olan ifadə şəkli olan dəyişkənliklərinə uyğun artıq hansı formalar var, yenə necə təsir göstərir, bunlar haqqında ətraflı məlumat alırsınız. Kimlər ki, qoşulmayıb tövsiyə edərdim, hətta gələcəyin tibbi deyərdim. Çünki bugün biz insulin dirənci olan patientlərdə belə genetik testlər verdikdə nələri görə bilir? Təbii ki, bizdə hələ bu yoxdur, amma Türk hocalarımız, misal üçün Gülsən Miray hər zaman bu haqda danışır. Nəyə görürük? Biz insulin dirəncinə yatqın olan insanların bir həyat xəritəsi çizirik və onların necə yaşaması və gələcəkdə insulin dirəncinin qarşısını alması üçün hansı tədbirlər etməlidir, ona görə bilirik. Deyə bilərsiniz ki, doktor, aydın məsələdir, sadə şəkərlər qəbulunu saxlayacaq, heyvani mənşəri yağların normadan artıq istifadəsi, oturaq həyat tərzinin qarşısına, yəni, davam etməməsi bunun ən gözəl üsullardan. Tamam, sizlərlə razı olacağım, amma bəzən biz genetik yatqınlığı görürük və onlarda tamamilə həmin o karbohidratları və yaxud da ki, bəzi qidaları elə bir sinirli şəkildə tövsiyə edirik ki, qidalanmağa, onlar gələcəkdə insulin dirəncinə əmələ gəlməməsində xeyli bir addım atmış olurlar. Yəni, bugün yəqin ki, hər ikinizin, hər birinizin ata və ana xəttində hər kəsdə şəkərli diabet olduğunu görmürsünüz. Bəzən içki içən, qidalanmasına heç diqqət etməyən biz insanlar görürəm ki, xəstələr görürəm ki, ümumiyyətlə şəkərdən əsər əlamət yoxdur, yəni yüksəlməsindən belə. Bu onu göstərir ki, onun genetik yatqınlığı yəni yoxdur deyə bax bu vəziyyətdə görürük. Anormal beta hüceyrəsinin əmələ gəlməsi və dolaşımda olması insulin dirəncinin pre-reseptor səviyyəsinə gələn pozulmadır. Dolaşımda olan kontrinsullər, yəni insulinin işinə əks edən hormonların qanda artması, misal üçün katexolaminlərin, kortizolun ən çox gördüyümüz sərbəst yağ turşuların, antinsulin antikorlarının az ki, məhv edir o cürələrə. Bunlar ən çox arasında gördüyümüz məhz kortizoldur ki, biz daima deyirik ki, hətta sual verirlər ki, doktor, sağlam qidalanma mı, yoxsa stres faktoru mu? Mən hər zaman deyirəm ki, hər ikisi bir-birinə təkan verən, işini çətinləşdirən və müalicəsində bir-birinə yardımcı olan belə bir iki yanaşmadır. Yəni, biz nə qədər stres faktorumuzdan mübarizə aparmaq yollarına öyrənəcəyiksə, bir o qədər də nəinki insulin dirənci bir çox xəstəliklərin əmələ gəlməsində xeyli bir irəli addım atmış olacaq müsbətə doğru. Və digər bir pre-reseptor səviyyəsindən pozulma skelet əzələlərində daha çox burada təbii ki, qan sirkulyasiyasının pozulması. Nə üçün skelet əzələsi dedim, bir az sonra slaytlarda görəcəksiniz, amma bunu bir dənə yadda saxlayın ki, skelet əzələsində qan sirkulyasiyası, qan dolaşımında pozulma olduqda, çünki həmin əzələlərin qan damarlarındakı iç təbəqəsi, endotel təbəqəsi insulinə həssasdır. O baxımdan orada pozulma baş verdikdə dirənc yaranır. Nə cür yaranır? Növbəti slaytlərdə görəcəksiniz. Reseptor səviyyəsindəki olan pozulma isə adından görsəndiyi kimi problem reseptordadır. Yəni, ya reseptorun sayı anadan gəlmə azdır, ya da ki, reseptor sayında belə deyim də, reseptoru mutasiya baş vermiş və anormal bir quruluşdadır. İnsulin öz belə deyim, hüceyrəsini, reseptorunu tanımır. Və insulinin reseptor ailəsindən diqqət etdikdə bir çox reseptor ailəsi vardır. Bunlardan misal üçün insulin
IRS yazılı fikir verin. Burada size qeyd etmişim. Bilmem, lövhəni görürsünüz. Görmürsə gəlirsiniz. Üstündən biraz da gedin. İnsulin, baxın, yazmışam burada. Reseptor ailəsi 1-dən 4-ə qədər. Görsənir, yoxsa görsənmir, xanımlar? Bir daha başqa qələmlə keçim üstündən. Tamam, istəyirəm, o zaman görürsünüz. Xanımlar, səsim eşidilir. Səsiniz gəlmir. Bəli, doktor, bəli. Çox yaxşı gəlir. Tamam. Görsənir lövhədə? Bəli, məncə aydın olacaq qədər görsənir. Tamam, o zaman. Zaten belə də danışana deyirəm. İnsulin reseptorları var. 1-dən 4-ə qədər danışacağım bunların funksiyalarından. Və downstream of kinaz proteinləri var. Downstream of kinaz 1-dən 5-ə qədər. Təbii ki, çox deyə bilərəm, amma ən əsaslarını sizə deyəcəm. Hansı ki, bəzi bir az sonraki yolaqlarda istifadə olunduğunu görəcəksiniz. Baxın, burada da göstərən kimi grow factor. Baxın, factor receptor bound of 2. GRB2 yazırıq. Bunun ikinci, yəni bunun açıqlaması diqqət etsək, grow factor associated brand 1. Yəni binder 1. Bunun da özünün də təbii ki, belə deyim də, insulin işində hər bir reseptorun özünün rolu vardır. Biz bugün ən çox sizlərlə insulin reseptoru 1-4 ailəsindən və adını belə deyəcəm, GRB2-dən danışacaq yolaqlarda. Özünüz onu, yəni slaytlarda hamısını görəcəksiniz. Yəni bunların reseptorlarında azalma və yaxud da hər hansı bir mutasiya baş verdikdə, təbii ki, tipiki diabet, yəni insulin dirəncinin əmələ gəlməsində bir təkan verir. Post reseptor səviyyəsindən pozulma isə insulin dirənci arasında, bir dəqiqə çata mesajlar gəlmiş, qoymayacağım, baxın. Sədaqət xanım, siz görmürsünüz lövhəni. Tamam, gəlin o zaman, bir daha. Bayaq görmürdüm, indi ekranı yaxın eləyə bildim, düzəldə bildim. Görə bildiniz. Az olsa görürəm. Bayaq daha yaxşıdır. Aha, tamam, üstündən bir daha gedirəm. Zaten sizə video göndəriləcək. Videonu dinlədikdə, hər hansı bir yerdə sual qalarsa, mənə skrin edib bir daha göndərim, mən sizə səsli geri dönüş edərəm. Və nə qaranlıq qalsa, yəni sifatlərdə də bilir. Bunlar əslində yenə deyirəm, adlar, buyurun xanımlar, bunlar biokimyəvi adlar da sizə ola bilər ehtiyac olmasa, amma aranızda mən əminəm ki, qeyri-həkimlərimizin də arasında araşdırmacı olmağı sevən, maraqlanan tələbələrimiz çoxdur. Çünki təbii ki, deyə bilərsiniz ki, doktor, bunlar bizim pasient işləməmizdə nə kimi rol oynayacaq? Böyük bir rolları var. Çünki bu dərinlikləri bilmək, hansı fermentin, hansı elementin harda işləməyini bilmək bizim üçün bir qapalı pəncərəni açıq kimi göstərəcək və biz sanki bir qaranlıq meşədəyik, artıq əlimizə bir işıq veriblər və gedəcəyimiz yolu tam aydın görə bilirik. Post-reseptor səviyyəsindəki pozulma ən çox rast gəlinən pozulmadır. Və yaxud dediyim anormal insulin, təbii ki, burada bir şeylə vuruluyum, bəzən kombin də ola bilir. Yəni, mütləq deyil ki, ayrı-ayrılıqda olsun. Misal üçün, kontrinsulyar hormonların qanda artması, həmçinin də, indi sadalayacağım, post-reseptor səviyyəsində olan pozulmalar insulin dirəncəyə səbəb ola bilir. Bu, bir az sonra slaytlara baxacaqsınız, membranın hüceyrə içində, yəni reseptor insulinə birləşdikdən sonra, baxın burada fikir verin, insulin gəldi reseptoruna, açar qıfıl kimi birləşdi və buradan glikoza hüceyrə daxil və bu alt yatan proseslər hamısı post-reseptor səviyyəsində. Burada insulin reseptorda tirozin kinaz aktivliyində azalma, pozulma ola bilər. Glikozanın hüceyrə daxilinə keçdikdən sonra dərhal fosfotlaşır ki, bu təzdən glikoza xaricə çıxmasın. Əgər burada glikoza, bax, buradan içəri girəndə fosfotlaşma, fosforla birləşmə alınmasa, buna fosfotlaşma deyirik. Təzdən hüceyrə, glikoza hüceyrə xaricindən çıxacaqdır. Ona görə fosfotlaşmasındakı pozulma. Həmin o, bir az sonra görəcək, insulinin altında yatan glikozanın belə deyim, transportındakı azalma, glüt4-lərin xaricə çıxaraq glikozanın içəri salma, glikolizləşmə, oksidləşməsə ki, bunların hər biri post-reseptor səviyyəsində insulin dirəncinə səbəb olur. Anatomopatoloji sinifləndirmə, yəni skeletdir, yağdır, qaraca, bir az sonra ətraflı bunu da müzakirə edəcək ki, bunlarda olan pozulmalar nəyə gətirib çıxardır. Baxın, xanımlar, mən sizə hər bəzi slaytları izah etdikdə yaşam tərzi üçün də sonda düzdür ümumiləşdirib bir məlumat verəcəm, amma siz də qeydlərinizi aparın ki, bunların hər birində olan, bax, danışacağım 3 pozulmalar bizə yaşam tərzinin də düzəltməsi üçün ən önəmli bir ipuclar olacaq. Tamam mı? Yəni ki, o pasientlərlə nə cür işləməliyik?
Glukoza hüceyrəyə necə daşınır? Tamam, biz şəkəri qəbul etdik. Bizim fermentlərimiz bu şəkəri parçaladı və nə əmələ gətirdi? Sonda olan glukoza, galaktoza və fruktozanı əmələ gətirdi. Glukoza daşıyıcılarının iki əsas növü vardır. Bunlar natrium asılı kanal, natrium kanalından asılı olan yolaqlardır. İkincisi de natriumdan müstəqil yolaqdır. Natriumdan asılı olmayan, yəni müstəqil daşıyıcılar insulinə cavab verən izomorfa malikdirlər. Bunlar da bildiğimiz kimi 1'den 7. Aslında bu 1'den 7'ye kadar olan növ sayı azdır. 12'yi 14'e kadar bazen araştırmacılar, bugün de baktım araştırmalara, size linki koymuşam, biraz sonra göreceksiniz. O linke girip bakıp, düz orada daha çetin yazılır, ben size kısa variantını deyirəm. 14'e kadar onların növləri vardı ki, her birinin özünə məxsus bir işi vardı. Ve yalnız glut 4'lər, skelet əzələsi, ürək əzələsi və yağ toxuması da daxil olmaqla insulinə həssas toxumalardan ən yüksək konsentrasiyaya malikdir. Amma natriumdan asılı olan glukoza daşıyıcı ailəsi isə glut 1 və 2 adlanır. 1 əsasən bağırsaq epiteli, 3 növ, 3-cü növü də var. Araşdıranlar 1-2-ni daha çox. Bir də böyrəyin proksimal borucuqlarında olan sodium glukoza, bax adından da görürsən bir kim fikir verin. Sodium glukoza transporter daşıyıcılar ikilər, həmçinin böyrək boru hüceyrələrində də aşkar olur. Beta hüceyrələrin isə glukoza daşıyıcıları glut 2-lərdir. Bunlar vasitəsilə bayaq da sizə slaytda göstərdim. Yadınıza gələrsə kalsium kanalı açılması ilə oradan glukozanı alır və belə deyim də insulin tərəfindən tənzimlənmir glut 4-lər kimi və bu da həmçinin insulinin tənzim şəkərin qəbulu ilə arada bir feedback mexanizmi yaradır. Nə demək istəyirəm bununla? Yəni, əgər mən yüksək karbohidratı, şəkərli qidaları qəbul etmişəmsə, insulin və bu glut 2-lərin, bağırsağın, həmin o membran hissəsi tərəfində, hansı ki glukoza hüceyrələri sorulma hissəsində, yəqin ki, dərslərdə xatırlayırsınız o slaytları, oradan glut 2-lərin yaxınlaşmasının qarşısını alır və nəticədə biz şəkərin artıq miqdarda qəbulunun qarşısı alınmış olur. Amma bunu nə zaman edirik? İnsulin öz işini görə bildiyi halda bunu edirik. Bax bu fikir verin, bayaq sadaladığım, bax bu sizdə apikal membranda bayaq izah edirdim, glukoza gəlir və burada glut 2-lər buradan qəbul edir onu, qanın bu hissəsinə gəlir və glukozanı, fruktozanı, galaktozanı qəbul edir. Fruktoza yeganə içində olan bu 3 dənə glukoza, galaktoza, fruktoza içərisində yeganə molekuldur ki, transporterında glut daşıyıcı 5-lərlə idarə olunur. Burada görüm hardadır o. Burada göstərilməyibdir, amma glut daşıyıcı 5-lərlə idarə olunan yalnız fruktozadır. Çünki o sanki ayrıca bir müxtar respublikadır və bu apikal membrandan bazament membrana keçməsi üçün məhz fruktoza daşıyıcı, glut daşıyıcı 5-lərlə keçir və insulindən asılı olmadan idarə olunur. Ona görə də əziz tələbələr, yenə də praktik bir cümlə deyəcəm. Şəkərli diabet və insulin dirəncindən asılı, yəni o cür əziyyət çəkən pasientlərdə biz fruktoza mənşəli qidaları rasiondan xeyli azaltmalıyıq. Nə zaman verə bilərik? Günün birinci yarısı və çalışmalıyıq ki, ikinci yarısı əgər olarsa fiziki aktivlik də mütləq olsun. Nə üçün fiziki aktivlik önəmlidir? Biraz sonra aydınlanacaq sizə. Sadəcə önəmli məqam nə idi? Fruktoza mənşəli qidalar baldır, bəhməzdir, meyvədir, meyvə şirələridir, dadlandırıcı məhsullardır. Glukozadan da qat-qat, dərslərdə də bunu vurğulayıram, qaraca pilənməsi ilə insulin dirəncinə səbəb ola bilir. Yəni, fruktoza bizim qaraciyər, çünki bütün qidalar sonda qara parçalandıqdan sonra metabolik hissə məhz qaraciyərdir. Əgər qaraciyərdə zədələnmə yaradıbsa, bu zaman zədələnmə yaratmasa belə fruktozanın artıqlığı qaraciyərdə daima metabolik proseslərə girdiyi üçün membranı zədələyir və sərbəst yağ turşuların ora oksidləşməsinin pozulması ilə sitoplazmada yağlanmasına gətirib çıxardır. Mən sizə qısa olaraq bir şəkillə deyəcəm, siz meyvənin artıq qəbulunun da nə üçün qaraciyər piləməsi verdiyini aydın görə biləcəksiniz. Misal üçün, bu qaraciyərdir, düşünək və qaraciyərin içində bir hüceyrəsi var, bu da bunun nüvəsidir. Elə fikirləşin ki, yağlardır bu
bu yağdır. X-dən göstərim. Hüceyrə membrana keçdi və burada nüvəyə daxil olaraq oksidləşmək istəyir. Düzdür mü? Əgər fruktoza artıqlığı olan zaman bu membran zədələnir və zədələndikdə bunların keçməsinin qarşısı alır və sitoplazmada yığılaraq bu yağ turşuları burada hüceyrə daxilində yağlanmaya səbəb olur. Və bu zaman hər dəfə bax bu belə yağlanma artdıqca qaraciyər nüvəsi burada sıxılmış vəziyyətdə qalır və öz işini normal hüceyrədəki kimi, yəni qaraciyər hüceyrəsindəki kimi təəssüf ki görə bilmir. Bu baxımdan şəkərli diabetli pasientlər o şəkər dadlandırıcılar, səhər içməkləri, çaya qataraq, gün ərzində meyvə qurularının istifadəsi, tort yemirəmsə, konfet yemirəmsə bunu istifadə edin, yanlış bir yoldur. Tamam, etmək olar, amma stadiyaya baxacaq. Mən ona görə sizə dərslərdə də deyirəm və indi də deyirəm, hər pasientə eyni cür yanaşmaq qətiyyən olmaz. Funksional yanaşmanın təməlindəki cümlə nə deməkdir? Fərdi yanaşacaqsınız. Bəzi pasientlərdə siz günün birinci yarısı, hətta meyvə qurularını versəz belə, yəni ciddi bir mənfiyə doğru dəyişkənlik görməyəcəksiniz. Bəzi pasientlərdə verdikdə fərdi olaraq qan da yüksəlməni axşama qədər saxlaya bilir. Çünki orada metabolik proseslərin sürəti zəifliyibdir. Onun üçün də mütləq fiziki aktivlik burada önəmlidir. Nə üçün? Bir az sonra biləcək. Burada da mən sizə baxın. Mən çox istərdim ki, aranızda bax bu araşdırmaya girib baxasız, əziz tələbələr. Bu araşdırmanın linkini burada atmışam. Düzdür, biraz çətin yazılıbdır, amma düşünürəm öhdəsindən gələcəksiniz. Və burada qlüt daşıyıcıların növləri sizə qeyd etmişəm. Birdən baxın, 5-lər fruktoza nəqli ilə idarə olunur. Və həmin linkin içinə bax bu göyərmiş hissələrin hər biri ayrı bir araşdırmalardır. İçlərinə bir-bir daxil olaraq da təbii ki dəyərləndirə bilərsiniz, amma bu dərsdən düşünürəm ki hər bir məlumat alacaqsınız, ehtiyac qalmayacaq. Sadəcə daha dərin bax bu daşıyıcılarla bağlı bir araşdırma istəsəz, bir elmi məqalə kimi o zaman girib araşdıra bilərsiniz deyə o materialları qoydum. Deməli, glikozanın mübadiləsi. Glikoza bizim hüceyrəmizə, dedik ki, glikoza kinaza fermenti tərəfindən fosforlaşdırılır və glikoza mübadiləsində ilk addımdır. Yəni, mən glikozanı karbohidratı qəbul edirəm, parçalanma yaşayıram fermentlər sayəsində, sonra nə edirəm, xanımlar? Glikoza hüceyrə daxilinə keçdikdən sonra, hansı ki insulin öz reseptoruna birləşdikdən sonra bu baş verir və içəridə fosforlaşaraq glikoza mübadiləsi ilk addımı etmiş oluram. Və fosforlaşması üçün də birbaşa insulin ifrazinə əlaqədar, yəni o açar qıfıl olmasa bu fosforlaşma baş vermir. Ona görə də əgər glikoza kinaza fermentinin, baxın, genində, disfunksiyasında biz həmin o bayaq vurğuladığım təlimimizdə gen disfunksiyasının nə cür genin insulin ifrazı təsir göstərdiyini ətraflı orada danışırıq. Amma burada da mən sizə vurğulayım ki, gendə dəyişkənlik baş verirsə, demək ki, glikoza fosforlaşa bilmir və insulin glikozanı idarə edilmir. Qanda yüksək formada qalaraq dirənc əmələ gətirə, diabet əmələ gətirə bilir. Mədə-bağırsaq traktında inkretin hormonlar var. Xanım, bura diqqət edək. Bu bizim bir sıra preparatlarımız da var. Hətta buna görə firmalar da bu preparatların kəşfi, yəni onların sayındakı, tələbatındakı artmanın səbəbi də məhz budur. Yəqin ki, analoqların da adını eşidəcəksiniz. Çünki bir çox firmalar artıq bundan işləyir və belə deyim də, pillənmənin müalicəsində bir yol kimi dəyərləndirirlər. Mədə-bağırsaq traktında inkretin hormonlar var. Hansı ki, bütün apud sistem boyu bu hormonlar ifraz olunur. Və bunlardan biri də glukozalayıq peptiddir. Bax, adını da orada qeyd etmişəm. Birdir və glukozadan asılı insulinotropik polipeptid qida ilə induksiya olunan insulin ifrazını böyük ölçüdə, yəni təşviq edir, yəni güclü təsir göstərir və onlar insulin ifrazının immun fiziologiyası üçün mühüm rol oynayır. Yəni, bunlar insulin ifrazının stimul edici bir təsirdir. Sanki onun artması insulinin də artmasına kimi dəyərləndirə bilərik. Tərkibində 30 amin turşusu olan glukagona bənzər laipeptid 1-dir. Bu, inkretin ailəsinə aid bir polipeptiddir və belə deyim də, əsasən nazik bağırsaqdakı endokrin el hüceyrələrindən qısa olaraq
nazik bağırsağımızda bir sıra hüceyrələr var, onlardan biri de eldir. Onlardan ifraz olunur və pankreasın alfa hüceyrələri və nöronlarda da preglukagon kimi ifraz olunurlar. Yəni kiçik miqdarda pankreasın alfa hüceyrələrində də və nöronlarımızda da bu mövcuddur. Bağırsaqda oradan glukozalar peptid 1 və 2 glisistin və oksitomodulinə çevrilir. Yəni bunların adları ehtiyac yoxdur, amma bunlar bir çevrilməklə öz işini tamamlayırlar və beyində traktus solitarius nüvəsində. Baxın xanımlar, mən sonra biraz sonra beyində insulin arasında əlaqəni deyəcəm. Yəni bizim baxmayaraq ki, bağırsaqlarımız təbii ki, burada ana bir rol oynayırlar, mədəaltı vəzdə, amma beynimizin hüceyrələri də bilin ki, insulin və qlukoza tənzimlənməsində rolu olan bir orqanlarımız, yəni hüceyrələrimizdir. Preqlukagon əmələ gəlir və qlukozlaktopeptid qida qəbulu qlukoza cavab olaraq insulin ifrazını stimullaşdırırlar. Və stimullaşdırdıqdan sonra təbii ki, burada nəinki pankreas hüceyrələri deyil, həmçinin miokard hüceyrələr, damar hüceyrələri, mərkəz sistemində də tənzimləməni idarə edir və mədə bağırsaq traktında nə kimi iş görür? Doyma və qida qəbulu. Pankreasın beta hüceyrələrin proliferasiyasını, yəni o öz işini tam görməsi üçün proliferasiya deyirik buna və sağ qalmasını təşviq edir ki, glukagon ifrazına da mane olur. Yəni, insulin kimi glukagon alfa hüceyrələrdən ifrazını inhibe edir ki, yenidən glukagon hormonu nə edirdi? Glukagon hormonu qaraciyərdə olan glikogen deposundakı o bizim glukozamızı əldə etmək üçün onu parçalayırdı və qana glukozanı verirdi. İnsulin isə bunun qarşısını alır. Ona görə də glukozlar peptid də bu işi insulin kimi dəyərləndirir. Qida qəbuluna cavab olaraq həmin o glukozlayt peptid sekresiyası erkən olaraq, yəni 30-45 dəqiqədən sonra erkən reaksiyası, sekresiyası baş verir və bir də ikinci olaraq gec reaksiyası. Təxminən 90 dəqiqədən sonra, artıq 90-cı dəqiqədə sorulmanın bir çox hissəsi olmuş olur və el hüceyrələrdən qidaya erkən faza buraxılması cavab olaraq vaqus stimullaşdırması baş verir və reseptor vasitəsilə bu əlaqə mümkün olur. Gecikmiş dövr nazik bağırsaqda olan təbii ki, bayaq da vurğuladım, sorulma prosesi. Glukozada son məhsul, amin turşudur, uzun zəncirli və qısa zəncirli yağ turşularının birbaşa stimullaşdırılması ilə baş verir. Yəni, bunların əlaqəsi bizə doymanı əslində təmin edir ki, qanda artaraq biz əlavə qida qəbulunun qarşısını almış kimi oluruq. Və glukozlaktopeptid 1-in dövriyyədə olma, yəni qanda yaralama müddəti 1-2 dəqiqədə çox qısadır. Dipeptidli peptidazı 4 ilə ferment ilə inaktivləşir və prediabet və diabet xəstələrində qida ilə həmin o glukozlaktopeptid 1 sekresiyası pisləşir ki, çünki zaten bunlarda artıq problem var və beta hüceyrələrində də endogen olaraq glukozlaktopeptidin fizioloji səviyyələrində də dirənclidir. Yəni, direnc yarandıqda, insulin öz işini görə bilmədikdə, glukozlaktopeptidin də həmin o sekresiyasında pisləşmə olaraq, ikili olaraq həm bağırsaq, həm də ki, mədəaltı bez artıq insulin direncin əmələ gəlməsi üçün sanki yəni zaten pozulumu olduğu üçün mü baş verdi. Hər ikisi də burada iştirak edir. Necə olaraq təsir göstərir? Biraz ondan danışaq. G hüceyrələrinə reseptoru birləşir və adenil sikloz aktivləşməsi hüceyrə daxili AMP səviyyəsini artırır. Bu da protein kinaz A-nın aktivləşməsində nəticələnir. Sonradan kalsium kanalları açılır ki, hansı ki, bayaq da vurğuladığım kimi hüceyrə içində beta hüceyrələrdə insulin açılması da bu yola qanamıydı. Açılır və hüceyrə kalsium açılması ilə neurotransmitterlərin sərbəst buraxılması baş verir. Bu da həmçinin biraz sonra görəcək insulinin işi kimi iki əsas yolaq var. Fosfatidil inositol 3 kinaz və mitogenlə aktivləşdirilmiş MAP kinaz yolunu aktivləşdirilməsi ilə həm böyümədə, həm təmirdə, həm də differensiallaşmada iştirak edir. Tamam. Bu cümlələr bizə nə kimi bilgi verdi praktik olaraq? İki şeyə odaqlanacaq. İnsulin dirəncindən əziyyət çəkən patientlərdə bağırsaqlar mütləq nə olmalıdır xanımlar? Nəyə gəlib çıxartdıq? Yəni, o inkretin hormonların ifrazı üçün bağırsağın, sekrik işasının tamlığı qorunmalıdır. Bağırsaqda problem yaşayan insanlarda da şəkərli diabet əmələ gəlmə və daim iltihab fonunda insulin dirənci, sonra da qüsurlu bir dövran kimi zaten insulin dirənci də bu prosesi alovlandırdığı üçün bir-birinə mənfi istiqamətə təkan verə bilirlər. Həmçinin də müalicə sxemində də mən bütün pasientlərimdə elə bir pasient olmayıb ki, hətta şəkərli diabetdən əziyyət çəkən pasientin özü belə
Əgər mədə bağırsağında bir diyetə bağlı, müalicə varsa müalicəyə bağlı olunmayıbsa, biz şəkərli diabetin də həllində anlamlı bir yol ala bilmirik, təəssüf ki. Ona görə bir-birlərinin birbaşa asılıdırlar. Təsir mexanizminə diqqət edək. Beyində, bax bu dedin, nukleus solitarius nöronlardan ifraz olunur və bu da paraventrikulyar nüvəyə uzanan reseptorlarla qarşılıqlı təsir nəticəsində doyma və anoreksiya səbəb olur. Yəni, bu mərkəzi sinir sistemi, yəni bizim beynimizdə də bunlar ifraz olunur ki, bu da bizə doyma və anoreksiya səbəb olur. Baxın, ona görə bağırsaq beyin əlaqəsi dedikdə bu yolaqlardan biri də məhz budur. Ona görə də nə demişdi xanımlar? Bağırsaqı doğru işləməyənin beyin əlaqələri, düşünmə tərzi, zəkaz qabiliyyəti, təbii ki, bunlar uşaq yaddaşda baş verərsə çox daha bir mənfi nəticə əldə etmiş oluruq, amma irəliyən yaşlarda da bunu görə bilirik. Nə üçün bunu görürük? Hətta biz nə deyirik? Şəkərli diabet pasientlərdə yaddaş zəifliyi, bir az sonra biləcək nələrdir. Hər biri bir-birlərinə bax bu baxımdan əlaqəlidir. Və insulin sərbəst buraxılması da, baxın, mədaltı vəzə fikir verin, doyma və anoreksiya səbəb olduqdan sonra bu nöronlar da məndaltı vəziyyə qədər uzanan vazomotor məlumatlara təsir göstərir və insulin sərbəst buraxılması qanda yüksəlir və glukagon ifrazı azalır, glukoza da aşağı düşür. Yəni, bu hər iki mexanik sistem bir-birlərindən əlaqəli şəkildə yəni icra olunur. Gel hüceyrələrdən ifraz olduqdan sonra lamina propria keçir, difuz olaraq limfa kapilyarlara yayılır. Hər ikisinə və kapilyalara girdikdən sonra kapilyarın endotelində olan həmin o parçalan ferment tərəfindən sürətlə məhv edilir və 25%-a qədər isə portal venadan qaraciyyə keçərək bu işin belə deyə, sonlandırması üçün şərait yaradır. Məqsəd nədir həmin bu glukozolayt peptidir? Həm beyində doyma hissi yaradır, həm mədə boşalması və bağırsaq hərəkətliyini azaldır ki, nə etsin, sanki yenidən qida qabuğunu bir təşviqini azaltmış olur. İngibitor təsir həzm və sorulma üçün uyğun vaxt təmin edir. Əgər boşalma sürətlənərsə, o zaman sorulma dəqiq olmayacaq, tam olmayacaq. Əslən, bunlar hər biri, yenə deyirəm, mədə bağırsaq sirki qişasının tamlığı ilə bir başasıdır. Misal üçün, mədə turşuluğu aşağı olanda bu sxemdə pozulmuş olur. Və glukozolayt peptid 1-i mədə bağırsaqın motor funksiyasında azaldıcı təsir edərək, periferik və mərkəzi sinir sistemi vasitəsilə baş verərək, yəni həzmə təsir göstərə bilir. Demək ki, nəyə diqqət edəcəyik? Mədə boşalması bağırsaq hərəkəti azaldır, beynə doyma hissi verir. Hansı bağırsaqlarda bu sintez olunur? Təbii ki, sirki qişası qorunmuş, tamlığı qorunmuş olan hormon sintez edən bir hüceyrələrdən söhbət gedir. Təbii ki, bağırsaqında daim iltihab olanda da bu sistem nə dərəcədə pozulmağa təbii ki, bunu hər kəsdə bunu biz eyni vəziyyətdə fərqlidir mi görə bilmirik, amma bunu dəyərləndirə bilərik ki, təbii ki, bu sistemdə də dəyişkənlik olur ki, insan doyması olmur, çünki insulin dirənci yaşanma səbəblərindən bir də nədir? Pasient daima yemək yemək istəyi kimi istəyi var. İnsulin siqnal yolları nədir? Yəni, dirənc əmələ gəldikdə hansı yolaqlarda yanlışlıqlar baş verir. Gəlin, buna diqqət edək. İnsulin 2 alfa və 2 beta subunitdən ibarət olan bir reseptordur. Bura diqqət edək. Bu birincidir. İlk olaraq insulin gəlir, bax, bu alfa hissədə olan subunitinə birləşir. Birləşdirdikdən sonra ikinci olaraq alt birimi olan beta hüceyrələrə öz siqnalını ötürməyə başlayır. Xanımlar, mənim səsim kəsiksiz, rahat, eşidirsiniz? Bəli, bəli, doktor. Tamam, süper. Super. Beta hüceyrələrə keçir. Burada mən sizə çox slaytları şəkildən göstərəcəm deyə. Adları belə bilməsəz, gözünün qabanda sanki bir membran gələcək və bu şəkildə canlanma yaradacaq. Artıq biləcəksiniz ki, proses nə cür baş verir. Bir saniyə. Aha. Üçüncü bir hissə həmin o betanın aşağı təbəqəsində olan insulin siqnal reseptoru sitoplazmadakı protein kinaz bölgələrini aktiv edir. Baxın, fosfat qruplarıdır. Bundan sonraki ötürülmə, insulin substrat reseptorları, hansı ki substratı 1-dən dedim 4-ə qədər var, ən çox araşdıranlar 1-dən 2-dir, amma 4-ü də bu prosesdə iştirak edir və reseptor protein kinazları fosfatlaşdıraraq aktiv hala gətirə bilir. Bax, bu ilk oyanmanı təmin edir ki, insulin siqnal yolu və bu oyandıqdan sonra iki əsas yol var. Biri, fosfatidil inositol 3 kinaz, yəni akt yolu biz buna deyirik, ikincisi isə MAP yoludur. Akt yolu nə olur? Hüceyrə funksiyası, bir saniyə, hüceyrə funksiyası və enerji mübadiləsində, bir saniyə, aha,
Enerji mübadiləsi insulin tənzimləyici rolları böyük ölçüdə əsasən akt yolla tənzimlənir. Yəni, enerji əmələ gəlmə, hüceyrə funksiyasının anabolik bir rolları əsasən akt yolla idarə olunur. Və bu da həmin o bayaq slaytda göstərdiyim, həmin bax bu insulin reseptorları fosforlaşdırdıqdan sonra bu şəklə diqqət edin. Burada göstərdiyim kimi fosfat inositol 4-5 bifosfat formalaşır, bundan sonra trifosfat formalaşır və bu da özlüyündə aktı oyadır. Və oyanmış akt nədir? Glikogen sintazını kinazı deaktiv etmək üçün üzr istəyirəm xanımlar. Deməli, həmin o aktı aktiv edərək nələr baş verir? Glikogen sintazı kinazı deaktiv etmək üçün onu fosforlaşdırır ki, parçalanma olmasın. Glikogen sintazı və ATP sitrat lipaz liaz aktivinə mane törədir. Glikogen və yağ turş sintezinə maneçilik törədir əslində. Yəni bir sözlə belə deyəndə glikogen sintezində blok edəcək sintazanı və həmçinin də protein sintezini artırmış olacaqdır və bura apoptolik yolu inhibe edərək hüceyrələrin sağ qalmasına yardımcı edir. Yəni hüceyrə məhvinin belə deyək də qarşısına. Əslində hüceyrə məhvi özü də ehtiyac olan bir durumdur. Sadəcə bunlar bir-birlərini tənzimləyən bir sistemdədirlər. Ta ki insulin öz işini normal gördüyü həddə. Əgər normal görmədiyi həddə bunların hər birində yəni dəyişkənliklər gedərək fərqli-fərqli yolaqlara səbəb olur. Yağ turşusu və xolesterol sintezi ilə əlaqəli genlərin transkripsiyası üçün nüvəyə keçən sterol tənzimləyici bağlayıcı zülalları aktivləşdirir. Bax, həmin o SERPS deyilən zülalı aktivləşdirərək bu işi görür. Həmçinin siqnal yolu insulinə həssas glukoza daşıcı 4 dərin, baxın, bu yolağın iştirak, yəni oyanması glüt 4 dəri oyadaraq hüceyrələ, belə deyək də, glukoza qəbulu üçün əzələ və yağ hüceyrələ membranın köçürülməsini tənzimləyir. Bir sözlə, bir-birlərinə əlaqə yaradaraq həm glukozanın hüceyrə daxilə keçməsinə, həm də bax, bütün bu yolaqların dövrü olaraq idarə olunmasına təmin edir. Və yax, yəni bu, indi danışdığım yolaq adından görsəndiyi kimi, fosfatidil inositol 3 akt kinaz yoludur. Bu yol, bir daha deyirəm, insulinin əsas enerji mübadiləsində tənzimində iştirak etdiyi yoldur. İkinci yol isə əsasən bildiyiniz belə deyimdə MAP kinaz yoludur. MAP kinaz yolu bayaq isə bu GRB2 reseptorundan bəhs etdim. Buna birləşdirdikdən sonra, bu bayaq sadaladığım bir yoldur. Birləşdirdikdən sonra MAP kinaz yolunun oyanmasıdır ki, bu yol mitogen aktiv protein kinaz yoludur. Yəni insulin mitogen və vaskulyar təsirlərini əmələ gətirir, hüceyrə böyüməsinin diferensiyasını təsir edir və həmçində digər bir önəmli bir funksiyası vaza konstruktor təsir göstərir. Amma həmin bayaq izah elədiyim fosfatidil 3 kinaz yolu isə digər, bax bu kinaz yolu. Bu vaza Glitatora təsir göstərək, NO sintezini təmin edir. NO bizə nə kimi rol oynayır? Damar divarının tamlığının qorunmasından böyük bir rolu var. Əslində, deyəcəksiniz, doktor, bu necə ola bilər? Həm vazodilitasiya, həm damar divarını daraldır, həm də genişləndirir. Əgər bu yolaqlar doğru işləyirsə, bunlar bir-birlərini sanki tənzim edərək iş görəcəklər. Yəni, məsəl üçün, bayaq izah elədiyim enerji mübadiləsindəki yolunda glikogendir, lipiddir, protein sintezi, enerji çevrilməsi, gen ekspres, hər birini təmin edirsə, MAP kinaz yolunda isə hüceyrə diferensiyasiyası və hüceyrə böyüməsi əsasən genetik təsirlərə göstərən, bax bu hüceyrə böyüməsi məhz MAP kinaz yolundan baş verir. Burada da sadalandığım kimi hüceyrə böyüməsini təşviq edir. Yenə deyirəm, hər iki yol bir-birlərini idarə edib tənzimləyən yolaqlarımızdır. Skelet əzələsinə bax, indi burada praktik bəzi bilgilər verəcəm, ya da video baxıb sonra qeyd edərsiniz. Tənzimlənməsində insulinin rolu. Biz nə üçün şəkərli diabetli pasientlərdə bəlkə fikir vermişsiniz? Əzələ zəifliklərə çox olur. Onların, misal üçün, mən çox görərdim pasientlərdə, yaxınlarımda da. Bir əlinə bir əşya aldıqda qol əzələlərə tez ağrımağa başlayır. Çiyin oynaqları ağrıyır. Biraz yol getdikdə çox narahat olur. Düzdür, bunların təbii ki, şəkərli diabetin ağırlaşmalarının da fəsadları olacaqdır. Amma burada mənim sizə fokus atacağım bir məqam əzələ qüvvəsinin
zəifliyinə toxunmağımdır. Skelet əzələsi insan bədəninin ən dinamik toxuması, düzdür mü? Hansı ki bizim yəni irademizlə təmin olunan bir sistemdir, doğrudur mu? Və qlukoza təqribən 70-80%-ını məhz həmin o bizim əzələ qatımız, yəni əzələ toxumamız aktiv tutur. Yəni bu çox görün, düşünün. Bizim qan dövranımızda nə qədər glukoza varsa, doğru dildə sayıram, 100 glukoza varsa, bunun 80-ini skelet əzələsi hüceyrəyə daxil edərək qanı təmizləməyə başlayır. Əslində, bu bunun öz işinə də lazımdır. Qalan hissəsini isə insulinə asılı digər toxumalar, qaraciyərdə yar toxuması da və digər orqanlar çox kiçik miqdarda da olsa glukozanı öz, yəni götürərək, oksidləşdirərək enerji əldə edə bilirlər. Və insulin həmçinin budaqlanmış zənciri, BCG-lı amin tuşlarının efirləşməyən yağ tuşları, plazma glikoza və əzələ mitoxondri ATP istehsal miqdarına nəzarət edir. Gəlin bir şey isə diqqət edin, göstərdirəcəm. Biz nə üçün insulin dirənci əzələdə bax, təsir göstərə bilir? Mən sizə vurguladım, bəlkə yadınızda qalar. Qidalanmaya toxundum sizə ki, insulindəki hansı qidalar, məsələn, fruktozadır, glukozanın artıqlığıdır. Amma bir şey vurgulamaq istəyirəm sizə, xanımlar. Bunu istəsəz özünüzdə araşdırmalarda da görə bilərsiniz. Karbohidrat qısıtlaması, yəni karbohidratı əgər biz tam olaraq rasiondan çıxarırıqsa, bu da bizim üçün əlverişli deyil. Nə üçün? Nə üçün karbohidrat qidalanmayan patient, yəni azalmış patientlərə depressiya meyilli olurlar? Bunun bir səbəbi vardır. Heç bir şey biokimyəvi, yəni orqanizmdə heç nədən olmur. Mütləq ki, onun bir-birlərinin əlaqəsi vardır. Bu nə əlaqədir? Baxın, biz insulinə həssas amin tuşlar var. Hansı ki, bunlar südünlə tərkibində, BCG-lardır. Bunlar leitindi, izoleitindi, valindi. Onun üçün də 6-dan sonra, 7-dən sonra ağartı məhsulların istifadəsini məhdudlaşdırmağa çalışırıq. Deyə bilərsiniz ki, doktor, axı bəzən mən verirəm, təsir görürəm, tamam. Hətta axşam 2 kusok tort yeyib də siz səhər 1 kilogram çəki verə bilərsiniz. Bunun səbəbi bilirsiniz nədir? Uzun müddət bir şey etmədikdə, hətta yanlış bir şey olsa belə, doğru da olsa, birdən etdikdə maddələr mübadiləsi uyğunlaşmamış bir rejimi sürətləndirərək onu metabolizm etmək istəyirlər. Bu baxımdan bəzən hətta pasientlərindən biri bu cümlələ yadımda qalıb, doktor, mən iki kusok tort yedim, amma səhərsi gün çəkimdə artma vəzini azalmanda görə bildim. Təbii ki, mümkündür, amma mütəmadi 2-3 güncü belə gündə artıq çəki almanı pasient də özü görəcəkdir. Deməli, həmin o bizim amin tuşlarımız var. Bu da BCG-lar deyilən, insulinogen amin tuşu, leysin, izoleitin, valin. Onlar bədəndə insulinlə regrovk olunurlar. Yəni, biz hər zaman insulini necə bir karbohidrata yönəlik bir təsir kimi görürdük, düzdürmü? Əslində, bu belə deyil. Bilin ki, yağların da, zülalların da əmələ gəlməsində, idarə olunmasında insulin dolayı yoluna iş görür. Yəni, belə deyim, həmin amin tuşlular bizim triptofana, tirozinə, hansı ki dofamin və serotonin əmələ gələn, triptofana, serotonin, tirozindən dofamin. Bunların əmələ gəlməsi ilə, yəni bu həmin iki amin tuşlular BCG-lə bir rəqabət halındadır. Əgər mən karbohidrat qəbul etməyəcəmsə, o zaman insulinin ifrazında azalma olacaqdır, düzdür mü? Və azalmış insulin ifrazı mənə nə verəcək xanımlar? Karbohidrat mübadiləsi tənzimini qoydum qurağa, həmin o BCG amin turşuların idarə olunması pozulacaq. Yəni, pozulma dedikdə zəifləyəcək. Həmin o zəifləmə, o belə deyək də baş kimi götürək onları və həmin o triptofan tirozinin iş görməsini ləngidəcək, çünki onlar daha önəmli bir insulinin baskısı altında iş görürdülər. Olmadıqda onların iş prinsipi daha sürətli gedir, həmin üç amin tuşu və digər triptofan və tirozinin dofamin və serotonin əmələ gəlməsindəki yolağını, həmin o istiqaməti ləngitmiş olacaq. Bu baxımdan da biz həmin karbohidratı azalmış pasientlərdə nə görürük xanımlar? Depressiya meyillik, düzdür. Bu bir müddətdən sonra bədən buna örgəşir təbii ki, amma bilin ki, insulin karbohidratı tamam kəsməyi heç bir halda, yəni insulin dirənci olan şəkərli diabetli pasientlərdə belə biz tövsiyə etmirik. Hətta Amerikanın verdiyi sağlam qidalanma şəkərli diabetlərdə də mən dərslərə deyirəm, karbohidratı 50%-ə qədər qaldırır. Düzü, mən bunun tərəfdarı deyiləm 50%, amma tam azaltma 5%-in, 10%-in altında olmağında da tərəfdarı deyiləm. Necə olur ki, bəs əziz tələbələr, bir saniyə,
Necə olur ki, məhz insulin dirənci, bax, bayaq da sizə vurğulamışdım bu haqda, dirənci yarandığını sizə izah elədim. İndi mən sizə bir yola izah etmək istəyirəm ki, nə üçün bizim həmin o bayaq sizə vurğuladığım iki dənə yolağı sizə göstərim, düzdür mü? Orada biz dedik ki, tirozin kinaz aktivliyi yaranır. Amma hüceyrə içində hiperglikemiya, yəni şəkər yüksəlməsi və hiperlipidemiya, buna biz glikotoksiklik və lipotoksiklik deyirik. Nə üçün belə deyirik? Çünki hormondan aslı bir lipaz deyilən bir maddə var, hormon aslı lipaz. Bunlar bizim insulindən funksiyalarından biridir. Nə dedik? Lipidlərin parçalanmasını qarşılamaq. Çünki anabolikdir, toplama, əksinə yaranmasını artırır qaraciyərdə. Amma insulin öz işini görə bilmədikdə xanımlar, pi toxunmasından artıq bizim üçün ikinci enerji qaynağı kimi karbohidrat olmadıqda, çünki hüceyrə qəbul edə bilmir. İkinci bir istiqamət nədir? Zülalar çox az iştirak edir. Ən çox yolağı məhz yağ turşularıdır. Bunlar da bizim həmin o yağ toxumamızdan parçalanır ki, böyük miqdarda qana gəlir və qaraciyərə axın edir. Və qaraciyərə axınması normada, misal deyirəm, 50 dənə yağ turşusu bu işi görərsə və bu normal bir iş prinsipi isə, indi daha çox görürük. Misal üçün, biz nə üçün deyirik ki, qidalar arasından 3-5 saat ara məsafə verir? Çünki həmən dövrdə glikoza olmadığı üçün yağlar parçalanaraq bizə enerji verir. Amma bu, əgər insulinin iş prinsipi pozulubsa, demək ki, bu bütün gün ərzində biz artıq enerjini lipidlərdən almalıyıq, sərbəst yağ turşularını. Bu o deməkdir. Çox qısa bir hissəsi, yəni insulindən asılı olmayan bir toxumalar glikozanı alacaqdır. Amma biz nə dedik? 80% əzələ toxuması alır glikozanı. Və bu baxımdan da həmin o sərbəst yağ turşuların dəfələrlə artmış miqdarı və diatilqliseridlərin DAG deyilər əmələ gəlməsi səbəb olacaqdır və bu da nə edəcək? Həmin o protein kinaz yolu var idi və yaxsə vurğuladım, aktiv edir. Bunlar da hansısa protein kinazın beta, delta, teta formaları vardır. Bunlar həmin insulin reseptor substratların tirozin hissəsini deyil, serin trionin amin turşuları fosforlaşmasına səbəb olur ki, bu da sanki elə fikirləşin ki, bir yolaqdırsa belə istiqamətə getmir, əksinə döndərir bunu. Misal kimi sizə deyirəm, bu serin fosforlaşmasını yaradaraq hüceyrə içi siqnallaşma prosesini pozur. Bayaq sizə göstərdiyim həmin o MAP-kinaz yolunun pozulmasıdır. Bu bizə nə verəcək xanımlar? Bu bizə, mən sizə qısa belə deyirəm, amma bilin ki, bunlar dərin bilgilərdir. Amma qısa üstündən keçəcəm. Baxın, bizim həmin o bayaq sizə vurğuladığım insulin substans reseptorun 4 ailəsi var. 1, 2, 3, 4. Ən çox araşdıranlar 1-dən 2-dir. Bax, həmin o araşdırmada həmin o araşdırma 1-lə 2-lər sitoplazmada FOXA2 istəyirsiniz yazın, hətta araşdıra da bilərsiniz, kimlərə maraqlı gələcəksə, buranı silirəm. Buranı görürük xanımlar, löfəni. FOXA2 və FOXO1. Bax, bunların idarə edən bir, belə deyib də, transkripsiyon faktorlarını inhibə edirlər bunlar sitoplazmada. Bunları idarə etdiyi iş prinsipi. Nə deməkdir? Yəni, glukoza və lipid mübadiləsindən kontrol altında saxlayırlar həmin reseptorlar. Nə cür pozlardır? Əgər insulin reseptor substrat ailəsində, yəni bəyək, 1-lə 2-də əsasən, əgər bu ailədə həmin o serin fosforlaşması baş veribsə, normalda tirozin kinaz fosforlaşması, indi serinə keçib, bu amin turşu. Bu baş veribsə, bu zaman ilk olaraq FOXO1 ailəsində, yəni bu transkripsiyada, yəqin ki, izah edə bilirəm, transkripsiyada inhibitsiyanın ortadan qalxması ilə nə baş verəcək? Lipogenez və glikoneogenez. Əslində, deyəcəksiniz ki, doktor, bayaq da siz vurğuladınız, axı, insulin lipogenez işini görür. Tamam, bu bizim qidalardan aldığımız yağları depoluyur. Zaten bunu bilirik, anabolikdir. Bir də var ki, qaraciyərdə yenidən denova lipogenezin əmələ gəlməz. Bax, bu bizim üçün heç də yaxşı deyil. Çünki qaraciyər pilənməsi səbəb olabilir. Və glikoneogenezi səbəb olur. Nə üçün? Çünki bədən hüceyrəsi zənn edir ki, mənim hüceyrəmə enerji daxil olmur. Baxmayaraq ki, qan mətləşmiş və hiperqlikemiya səviyyəsindədir. Qanda şəkər yüksəlib. Amma bunun işini hüceyrəyə salan insulin yoxdur. Və bayaq vurğuladığım kimi həmin o
tirozin əvvəzə serin fosforlaşması başqa işi görə bilmir. Mən sizə insulin dirənci dedim, axı üçüncü alt yol, post reseptor səviyyəsində gələn pozulmalar daha çox görülür. Və nəticədə glikoneogenez, qaraciyərdə yenidən glikozan əmələ gəlməsi artır, iki qat təsir, buna deyirlər glikotoksiklik deyirlər və lipogenezi də artıraraq bunu nə deyirlər? Lipotoksiklik deyirlər, hər ikisi gliko və liko deyirlər və bunlar da sonuc olaraq əslində biz bayaq da buna sizə vurğuladım, İndi birazdan sonra o yolağı izah edeceğim. Əzələdə nə baş verir? Yadda saxlayın bu toksikliyi. Hər ikisini də FOX-a öncə belə deyim də sonuc olaraq bu yaranmış dirənc qaraciyər pillənməsinə səbəb olur və FOX-a 1-in üzərinə FOX-a 2 inhibitsiyası ortadan qalxaraq nə baş verir? Qaraciyər pillənməsinin artması, lipid oksidləşməsi, yəni qaraciyər hüceyrələrinə lipidlər gəldikdə oksidləşməyə başlayır və oksidləşdikdə oksidativ stres də artır, həmçinin ketoamin turşuların da artmasına səbəb ola bilir və bu cür belə deyəndə glikemik sanki bir qüsurlu bir dövran yaradır. Əslində bu bizim üçün heç də xoş olmayan bir haldır. Şəkildə də görsəndiyi kimi fikir verin, şəklə, bilmirəm, diqqət edirsiniz ya yox, öncə daxildəki qandakı trigliseridlərin səviyyəsi artır. Şəkli görürsünüz xanımlar. Sonra intraselülar hüceyrə içi lipidlər artır. Sonra diasid gliseridlərin səviyyəsi artacaqdır. Protein kinazı artıracaqdır. Bu artma da insulin substrat reseptoruna fosfat kinaz yolunu blok edəcəkdir. Yəni fikir verin, serin yolundakı fosfat oksidləşməyə səbəb olur və bu da həmin o bayaq vurğuladığım fosfatidil inositol 3 kinaz və akt yolunu aşağı salacaq və nəticədə əzələdə GLUT4-ün translokasiyası, yəni glukozanın aktiv olunması üçün gəlməlidir ki, onu alasın, o pozulacaq, glukozanın alımı pozulacaq, glikogen sintezi pozulacaq, hansı ki əzələdə qaraciyərdəki kimi glukoza alınandan sonra özü üçün bir depoluyur. Hətta qaraciyərin dəfələrlə çox, misal üçün qaraciyər təxmini 90-100 qramsa, bu 150-150 qramdan çox depolaya bilir və glukoz oksidasiyasında da azalmaya səbəb olacaqdır. Yəni bütün bunlar bizim istəmədiyimiz bir yolağa keçir. Bir də xanımlar, mən sizə bir şey də vurğulayım, əzələdə bir bəyaxsa dedim, onu sizə vurğulayacağım. Biz nə üçün şəkərli diabetdən əziyyət çəkən pasientlərdə egzersiz, yəni idmanı tövsiyə edirik? Baxın, bura diqqət edin. Əzələ hüceyrələri, miokinləri var. Yəni, miositlər, yəni əzələ hüceyrələri var ki, bunlar miokinlər ifraz edirlər. Necə ki, sitokinlər var hüceyrələrdən, iltihab mediatorlara deyilir, eləcə də miokinlər var. Bunlardan ifraz olunanlardan biri də interleukin 6-dır. Baxmayaraq ki, siz hər zaman interleukin 6-nı makrofaqlardan ifraz edilən, belə deyim də, inflamator bir proinflamator, yəni iltihabı artıran bir maddə kimi bilirik. Düzdür, interleukin 6-nı. Amma əzələdə bu tamamilə fərqli iş görür. Əksini anti-inflamator bir təsir göstərir. Nə cür təsir göstərir? İki istiqamətdə, belə deyim də, əzələ hüceyrəsində öz işini görməyə çalışır. Birincisi, calcium nuclear factor of activated T lymphocytes. Belə yazdır. NFTA. NFAT-ni. Bax, bu yolaqların biridir. Yəni, bunun adını istərsəz də ehtiyac yoxdur ya da saxlamağa və bir də glikogen P38 mitogen aktivliyin aracılığı ilə, yəni bu istiqamətlə nə edir? İnsulinə təsir göstərir və hüceyrədə, təbii ki, interleukin 6 həmin öz reseptorla birləşərək əzələ daxilində amoib, bunu yazın bura, amoib kinaz, AMP kinaz yolunu aktivləşdirir və bundan da əlavə fosfatidil inositol 3 kinaz yolunu aktiv edərək glukozanın hüceyrə içinə alınmasını və yağların oksidləşməsini artırır. Baxın, bu çox önəmli bir yoldur. Onun üçün də insulin, biz bu yolağı əslində insulindən aslı olmadan bir iş prinsipi ilə gördük, düzdürmü? Normada bunu insulin görür. İnsulin hüceyrə reseptorla birləşir və glukoz hüceyrə daxil olur və proses baş verir. Amma əgər insulin dirənci varsa, fiziki aktivliyi artırdıqda, bax, biz bu işi görmüş oluruq. Həmçinin də bunlarda interleukin 15, interleukin 18 də var ki, bunlar da qara ümumiyyətlə, əzələ ilə yağ toxuması arasında bir əlaqə yaradaraq bir sözlə nə yaratmış oluruq? Yəni, yağlarda da insulinə bənzər iş prinsipinə dəstək olur ki, həm də əzələ toxumasında da glukozanın salınmasına müsbət təsir göstərə bilirik.
Bura, bu hissedə de sual yoxdur xanımlar. Bir de mən sizə bu Randel tiklisini dedim, bunu da deyim. Əzələ toxuması Randel tiklisi nə deməkdir? Sürətli lipotoksiklik yarandığı fonda əzələ toxumasında diasid gliseritlər artaraq, çünki glukoz hüceyrəyə daxil ola bilmir, hüceyrələrin degenerasiya uğradır və hipertrofiya uğrada bilir. Yəni əzələ boşluğunu görə də şəkərə cəlb edən əziyyət çəkən pasiyentlərdə əzələ itkisi daha tez görülür. Onlar tez yorulurlar və fiziki aktivlik daima məsləhət görür ki, əzələ qüvvədən düşməsin. Və buna biz Randel tikli deyirik. Çünki həmin o ikisinin belə deyim də glukoza yüksəkliyi və sərbəst yağ turşuların qanda artması qaraciyərdə bu tiklin yaranmasına səbəb ola bilir. Və yaxud da vurğuladım, bir daha üzərinə kiçik də olsa keçim, qaraciyərimizdə xanımlar insulin sekresiyasında və onun belə deyim də tənzimlənməsində qanda glukoza tənzimlənməsi böyük bir rolu vardır. Çünki bax o axınla gələn sərbəst yağ turşuları metabolizmə uğratmaq, oksidləşmək, bir belə deyim də triasilqlisteridlər yaradaraq yenidən pi toxuması depolamaq məhz bizim qaraciyərimizdədir. Bir də xanımlar sizə bir şey deyim. Ümumiyyətlə insulini dedik anabolik bir hormon, düzdürmü? Yığır, yaradır. Yediyimiz qidalardan topluyor, atır pi toxumasına. Bu prosesi mən dərslərdə çox vaxt bu dərinliyə yenə deyirəm, girə bilmirəm, çünki bu ayrı bir mövzudur. Biz dərslərdə çox vaxt qidalanmadan danışırıq, düzdürmü? Şəkərə diabetli pasientlərin qidalama. Burada mən insulin dirəncini sizə ən çox fokuslayacağım. İnsulin dirəncində həmin o, belə deyim də, bildiyimiz kimi yağların artmasının istiqaməti fərqli gedir. Öncə subkutan yağlar artır. Yəni, bir dəri altı pi toxumanın bir limiti vardır. Yəni, biz deyə bilmərik ki, bu məndə bu cür limitlərdir, sizcə bu cür limitlərdir. Bu fərdi bir limitdir. Müəyyən bir yerə qədər öncə pilənmə dəri altıda baş verir. Sonra isə ektopik orqanlara qoxduğumuz boşluqdakı visceral orqanların yağlanmasıdır. Bunlardan ən çox yağlanan nədir? Qaraciyərdir, əzələ toxumamızdır və digər orqanların yağlanmasına gətirib çıxarır. Yəni, öncə dəraltı, dəraltıdan sonra bir müəyyən bir onun bir stop deyilən bir sürət hızı var. O stoplayandan sonra artıq ektopik orqanların yağlanması baş verir. Ona görə də biz insulin dirəncini nə üçün bilirik ki, önəmli metabolik sindromda abdominal ölçünü daha üstün bilirik. Nə üçün xanımlar? Çünki bizim üçün ektopik pilənmə insulin dirənci üçün birbaşa, yəni onun bir sanki bir güzgüsüdür. Yəni o varsa qarın daxili o belə pilənməsi. Biz deyirik ki, səndə insulin dirənci olacaq. Amma bir şey dediyim xanımlar, dəfələrlə qarnı yekə olan bədən qadınlarda 120-ni belə 110-u aşan, amma şəkəri normal olub, insulin zaten çox olur düzdür, amma dirənci olmuş olsa da qanda şəkər səviyyəsi, lipid trigliseridləri, xolesterin normal olan pasientlər görürük. Bəzən biz buna sağlam metabolik sindrom deyirik, amma bu bir aşamadır. Kiçik bir sanki bir sərhəddir. Kiçik bir etapdan sonra da, yəni bir müddətdən sonra mütləq ki, yəni öz fəsadlarını göstərməmiş, yəni yan keçməyəcəkdir. Pi toxunması da bizim insulin qanda şəkərimizin toplanmasında 20, bəzi ədəbiyyatlar 15, bax bu rəqəmlərdə yazılar ki, məhsuldardır. Və tip 2 diabetdə bayaq da vurğuladım ki, öncə subkutan artır, sonra isə boşluqlu, yəni visceral, ektopik orqanlarda pi artmış olur. Və bayaq da sizə dedim, hormon sintezi, hormon həssas lipaz var ki, pi toxumasında. Bunlar insulin dirəncində həmin onun o hormonu baskılayan hormon yoxdur. Yəni, insulin işləmir. İnsulin olan zaman o öz işini görə bilmir. Amma insulin dövriyədən çıxdıqda, bu əslində bizi iki şey deyir, xanımlar. İnsulin dirəncində, insulin qanda var, amma öz işini görə bilmir deyə. Digər mənfi istiqamətlər verir, həmçinin də pi toxumasını sürətli parçalayır. Siz şəkərli diabetdən əziyyət çəkən pasientlərdə bir müddət yəqin ki, izləsəz nəyə görəcəksiniz? İlk öncə çəki artır. Sonra qəfildən görürük ki, pasientdə sürətli bir çək itkisi baş verir. Buna lipotoksiklik deyilir. Artıq qanda insulin demək olar öz işini görə bilmir, yetmir görməyə. Əvvəl 5 idi, sonra 10 idi, sonra 50 oldu. İndi artıq 100-ün üstündədir, bəlkə də 100-ə yaxındır. Amma yenə də insulin salqatları öz işini görə bilmir və bunun üçün də hüceyrəyə glukoza daxil ola bilmədiyindən bizim bəzi beyin də bura daxildir.
eritrositlərimiz daxildir, adrenal medula daxildir, qanda sərbəst yağ turşuları nə qədər olsa da yenidən parçalanma ilə keton cisimciklərinin artması səbəb olurlar. Çünki onlar enerjinin keton cisimciklərini alacaqlar. Ona görə yağların parçalanması burada bizə əslində arıqlama versə də bu toksiki bir arıqlamadır. Çünki yenə deyirəm, lipotoksiklik yaradır. Biz nə zaman bu etkini əldə edə bilərik xanımlar? Normal olaraq qida arasında zaman verərək insulini dövriyyədən çıxardırıq. Çünki qida qəbul etmirik o arada. Həm bununla motor migrator sistemini MMG sistemini bağırsaqlarda qoşaraq bağırsağı təmizləyirik toksinlərdən. Nə qədər ac qalırıqsa, demirəm sutkalardan, nə qədər ac qalırıqsa o qədər bağırsaqlarımız təmizləyir və insulin sakit bir hal alır. Bu zaman artıq bizdə pi toxuması normal olaraq parçalanmanı, toksiki olmayan parçalanmanı idarə edir. Xanımlar, kimsə səsini açdı yoxsa mənə elə gəldi. Kim sualı varsa verə bilər xanımlar, narahat olmayın. Bir şey istədiyim, bu bilgi yeni araşdırdığım bilgidir. Düzdür, 2016-cı ilin, 2021-ci ilin və təbii ki, yəni 2016-cı ondan bəri də belə yeni araşdırmalar saydı. Korteksda, cerebral korteksda insulinin işini, bu gündə bir az prosesə başlayacağım ki, hədəf toxuma kimi beyində, yəni insulinin işinə təsir göstərir. Mən son nəticələr nəyə göstərir? Beyin qabığında nöronlar təbii ki, bilirik ki, var. Çünki nöronlar arası əlaqət sayəsində biz hər şey bugün danışıram, dərk edirik, düzdürmü? Subpopulyasiyası və hipokampusu sinir progenerator hüceyrələr tərəfindən sintez olunur. Yəni, insulin beyin qabığında sintezi artıq bir sıra təcrübələrlə də özünü göstərə bilir. Beyində insulindən asılı olmayan glut 1 və glut 3-lər var. Mən sizə dərslərimizdə də deyirəm, düzdürmü? Bir saniyə xanımlar. Mən sizə dərslərimdə də deyirəm ki, glutların bir neçə növü vardır, düzdürmü? Burada da vurguladım. Məhz 1 ilə 3 beyin nöronlarına enerjini daşıyan, glukozanı daşıyan daşıyıcılardır. Elə fikirləşin ki, bir arabadır, glukozanı alır və daşıyır həmin nöronlara. Və qlial hüceyrələrə və nöronlarda glukoza qəbulu məhsuldardır. Və bir şey də vurgulayım, insulindən asılı deyil. Gəlin, baxaq, necə iş görür. Çox maraqlı bir araşdırmaydı. Beyində ifadə edilən insulin reseptorları periferiyada olanlara bənziyir. Eyni ilə cümləni oxuyuram ki, sizə tam aça bilin. Ən yüksək ifadə, yəni toplanacağı yer, təsir göstərəcəyi yer, qoxu soğanağıdır beyində, beyin qabığıdır, hipokampusdur, hipotalamus və beyinciktir. Fikir verin hansılardır. İnsanı tamlığı ilə idarə edən sistemlərdir bunlar. Və nöronlarda insulin reseptorlarının səviyyələri qlial hücrələr nisbətən daha çox, hansı ki, dərrakə, düşüncə, yaddaş, bax, bunları idarə edən sistemlərdir. İnsulin reseptorla əlaqəli əsas siqnal ötürülməsi yolaqları da normal hücrədə olan yolaqlara bənzir. Yəni, yenə də fosfat inositol 3 kinaz, akt yolu, bir də MAP yolu. Hər ikisi də beyində də insulin təsir mexanizmində burada da vacibdir. Və bir saniyə, siqnal yolu necə göstərilir? İki yolağı vardır. Koroid plöksiz vasitəsilə serebrospinal mayiyə və kiçik miqdarda plazma insulini çatdırır. Yəni, həmin isə ilk burada insulinin plazma konsentrasiyası serebrospinal mayiyədə ölçənlərlə müqayisədə təbii ki, daha yüksəkdir. Aydın məsələdir ki, beyindən daha yüksəkdir və obez insanlarda bu fərq daha yüksəkdir, aydın məsələdir. Çünki insulinin iş prinsipi daha çox yəni beyindən xarici orqanlarda, yəni toxumalardadır. Bizim əzələmizdədir, pi toxumamızda, ona görə də konsentrasiya daha yüksəkdir qanda. İkinci yol insulini plazmada beynin mikrovaskulyarın endotel hüceyrələrinə aparmasıdır. Beyin xaricindəki həmin o aorta qatın endotel hüceyrələri, endotel nədir? Damardır, iç təbəqəsində olan hüceyrələrdir. İnsulini cəmləşdirməyə qadir olduğunu göstərən təcrübələr əsaslanaraq, ikinci yolun periferik insulin əsas hissəsini beynə daşınmasını fərz edir. Yəni, mikrovaskulyar beyin damar qidalanması yolu ilə bu çatdırılmanı fərz edir. Bütün bu hər iki yol endotel hüceyrədir, artrosiklik son ayaqcıqlardır, eritrositlərdir. Bunlar hamısı bir toplum kimi birlik götürsək, Virchow-Robin məkanında, bax burada göstərildiyi kimi, birləşmiş olur. Bəs necə olur ki, bunlar, yəni beyində də buna ehtiyac olur? Əslində, bunlar insulinə asılı olmadan da öz iş prinsipini görə bilirlər. Gəlin, indi baxaq.
İki əsas səbəb var burada. Birincisi, hipokampus və neokortekstdəki neyron ansambliları. Yəni bunlar bir-birlərinə sanki bir ansambl kimi görürlər. Yaddaş formalaşması, kognitiv tapşırıqlar, əqli düşüncə, davranış, bunların hər biri burada mütləqdir. Baxın xanımlar, bu bilgilər, bu cür araşdırmalar autizmin diagnostikasında da önəmli daşıyır. Ona görə də biz autizmli uşaq düzü, mən bu işin yəni uzmanı deyiləm, o uşaqlarla da işləmirəm, bir pediatr deyiləm, Gülsüm xanımını daha gözəl bilir. Yəni o uşaqlara sadəcə araşdırmalarda hər dəfə qabağıma çıxır. Biz şəkəri tamamilə rasyondan çıxardırıq. Biz hər zaman nə deyirdik ana babalarımızdan? Səhərlər şirin çay içki beynin canlansın. Burada bir doğruluq var bu cümlədə. Amma mütəmadi istifadəsi təbii ki, o zamanlardakı qidalanma ilə indiki qidalar müqayisə edib bura vaxt almaq istəmirəm. Zaten bilirsiniz bunu. O dövrdəki yükləmələrin beyin hüceyrələri sağlam olduğu üçün öhdəsindən gəlirlər. Bir də səhər saatlarında gün içində onun öhdəsindən gələ bilirdi. Amma sürətli hər şeydə, hər paketlənmiş məhsullarda bu qədər şəkər qəbulu gün ərzində bizə artıq kognitiv əlaqələr, yaddaş formalaşmasındakı zəifliyə gətirib çıxara bilir. Həmin o kognitiv tapşırıqlar zamanı, düşünün, yaddaş, bir şey oxuyuruq, imtihana hazırlaşırıq, kognitiv tapşırıq edirik, nəyəsə bizi bir, tutaq ki, bir rejimə salıblar ki, biz orada daima beyin işlətməliyik. Elə düşünün, imtihan qabağı, nə düşünsəz. Bu zaman normadan artıq bir iş prinsipi yaranır. Yəni, beyin iki qat yüklənir, belə deyək. Və intensiv fəaliyyət potensialının yaranması nəticəsində yaranan əlaqə metabolit tələbatını alternativ təchizat yolu ilə qarşılana bilər. Yəni, bu baxımdan bizim həmin insulindən asılı olmayan glüt 1 və glüt 3-lər nəqli sakit vəziyyətdə bu tələbatı ödəyə bilir insulin tələbatını. Amma kognitiv fəaliyyət zamanı isə davamlı. İnsulin siqnalı ilə glüt 4 nəqliyyatın əlavə olunması səbəb olur. Yəni, burada nə nəticə əldə etdik? Demək ki, glikoza beynin enerji mübadiləsində mərkəzi rol oynayır, bir mənalıdır bu xanımlar. Ona görə də huşu itən, halı olmayana, dərhal şərbətli su verən kim patient özünə gəlir. Hətta hipoqlikemiyalı, yəni şəkər yüksəlməsi fonunda artıq insulin verəliksə və yaxud da artıq fiziki aktivlik bir çox səbəblərdən, bura o gün toxunmayacaq, o bir hipoqlikemiya ayrı bir mövzudur. O zaman biz şərbətli su verərək, patientin öhdəsindən gəlməyə çalışırıq. Amma patient özündən gedibsə, müəlliməmişə deyir ki, bu daha ağır vəziyyətdir. Glukoza təchizatı ki, müvəqqəti və davamlı dəyişkənliklər sinir dövrlərinin normal və patoloji funksiyaların dəyərləndirməsi ilə həlləci rol oynaya bilər. Yəni, əgər mən sakit vəziyyətdəyimsə, glüt 1 və glüt 3-ün nəql etdiyi mənə şəkər kifayət edə bilir. Amma mən davamlı kognitiv fəaliyyətdəyimsə, glüt 3-lərin hüceyrəyə daxil etdiyi şəkərə ehtiyacım artacaqdır və buna görə də məhz o patoloji dəyişkənliklərdə də bu özünü göstərə bilir. Yəni şəkərli diabet, insulin dirəncinin yaddaş zəifləməsi, fikri cəmləməmək, tez yorulma, yuxu sisteminin pozulması bunların hər birinə birbaşa təsir göstərir. Kognitiv çatışmamazlıqlar insulin müqaviməti diabetlə əlaqələndirilir ki, bu da təbii ki, glukoza qəbulu üçün insulinin asılı mexanizmlərin pozulmasına əlaqədardır və bir daha vurğuladım ki, bizdə şəkərli diabet pasientlərdə çox rahat formada görə bilirik. Nəticə itibarilə beyinlə əlaqəni nə deyə bilərəm? Neyron şəbəkəsi sayəsində insulin, qida qəbuluna, bədən çəkisinə nəzarət, reproduktiv böyüməni, inkişafı, hipotalama, hipofiz, qanadal oxun, HPA oxunun deyilir buna. Qanadal, yəni reproduktiv bir oxdur. Tənzimlənməsi, neyronların sağ qalması, yaddaş və idrak proseslərinin modulyasiyası təsir edən təsirli bir neuromodulator bir peptiddir. Yəni, nəticə itibarilə artıq insulinin beynə də öz təsir göstərdiyini açıq-aşıqar burada görə bildik. Və beyində sintez edilən insulin plazma glikoza konsentrasiyası nəzarəti üçün tələb olunan miqdarda beyindən qana doğru qan-beyin bariyerinin keçməsi ilə ehtimalı azdır. Yəni, nə demək istədim bu cümlənin? Beyindən periferiya keçərək nəyəsə idarə etməsi biraz, yəni gücü yetə bilməz belə. Çünki o öz ancaq beyindəki fəaliyyəti tənzimləmək üçün o cəmlənibdir, amma periferiya üçün mütləq mədaltı vəzin beta hüceyrələri təbii ki, öz işini görməlidir və ona görə də itirilmiş mədaltı vəzin beta hüceyrə insulin istehsal edən pregenerator hüceyrələrinə otoloji transplantasiyası ilə əvəz olunması son təcrübələrdə diabet üçün yanaşmada böyük bir terapevtik bir potensialdan xəbər verir və günümüzdə bir çox xəstəliklərin, onkoloji,
kardioloji, sinir, mərkəzin bir çox hastalıkların özəyində yatan şəkərli diabet, insulin direnci zaten bir-birinə əlaqəli bir sistemdir. Bunların verə biləcəyi fəsadlar üçün daima araşdırmaları belə deyək də, maraq doğuran, hətta pilənmənin günümüzdə bu qədər artmasının səbəblərindən ən birincisi insulin direncidir ki, biz bunu dərslərdə də danışırıq. Qaraciyər pilənməsini artıq bütün prosesi pozmuş kimi dəyərləndirsək, ilk etapı məhz insulin direncidir qaraciyər pilənməsində. Təbii ki, alkoqoldan qeyri alkoqol mənşəli pilənmədən söhbət gedir və bunun üçün də buradakı o əlaqələri tapmaq, transplantasiyası kimi araşdırmaların olunması bizim üçün əvəz edilməz bir belə deyim də, yollardan biridir. Mikroelementlərə gəldik ki, hansı ki insulinin işində təsirini görür. Baxın, hanımlar, ümumiyyətlə, orqanizmdə Allah heç bir şey boşuna yaratmayıb. Heç bir şey, hər bir maddənin özünün bir rolu var, özünün bir təsiri var. Sadəcə insulində də sadaladığım elementlər təkcə bu işi görmür. Digər elementlər də işini görə bilir. Dolay yolundan təsir göstərərək. Sadəcə mən sizə bugün birbaşa insulinin işinə təsir göstərənlər adını çəkəcəm. Yəni bu baxımdan düşünməyin ki, digərləri buna təsir göstərmək. Hər bir vitamin və mineralın bütün bədənin sisteminin idarə olunması öz rolu vardır. Çünki hər biri bir açar rolunu oynayır. Bir maddənin, bir çarxın fırlanmasında sanki bir açardır. Olmazsa o çarx fırlanmayacaq. İlk olaraq xromdan başlayalım. Xrom təbiətdə 3 və 2, 6 valentli formada olur. 6 valentli forma süni sintetik formada və kanserojenik bir maddə kimi dəyərləndiririk. Amma 3 valentli forma isə qidalanmamızda olan və əlavə qida qəbulu kimi istifadə edilən bir formadır. İlk dəfə 59-cu ildə insanlar və heyvanlar üzərində deneyimlər apararaq vacib element olduğunu müəyyən edirlər. Təbii ki, enerji mübadiləsinə, yağ, zülal sintezi üçün əhəmiyyəti, həyatı vacib funksiyonun idarə olunmasında, qan şəkərinin tənzimlənməsində xromun rolunu aşkar edirlər. Bir saniyə. Onun kəşfi, diqqət etsək, qısa tarixçəsində pivə mayasında olan glukoz düzülmük faktor adlı maddənin GTF eksperimental heyvanlarda şəkər xəstəliyin qarşısına alınması üçün nümayiş etdirməsinə əsaslandı tədqiqatlarda və təxminən 50-ci ildə glukoza tolerantlıq amilinin sonraki tədqiqatları artıq 3 valentli xrom olduğunu göstərdi təbii ki bu blokun və sonra 72-ci ildə artıq karbohidrat mexanizmində onun böyük bir rol olduğu kəşf olundu və total parenteral qida alama has ki, bax bunlar qida qəbul edilməyən, edə bilməyən insanlara venə daxili qidalanma üsulu günümüzdə də misal üçün harda istifadə edirik? Ağız boşluğu ilə qida qəbul etmədikdə, komatoz vəziyyətdə olduqda, reanimasiya xəstələrində biz bu cür qidalamadan istifadə edirik və burada artıq xrom qataraq xəstələrin belə deyim, nəyə aşkar ediblər ki, nə üçün qatmaq lazım? Görürlər ki, insulin tətbiqinə baxmayaraq çəki itkisi görülür və qanda glukoz tənzimləmə bilmədiyi aşkarlanır. Çünki mən sizə dedim axı, çəki itkisinin görülməsi lipotoksiklik sayəsində olur. Bu normal bir şey deyil. Əslində yəni belə baxanda deyə bilərsiniz ki, doktor, arıqladıqca biz hər şeyin, yəni pilənmənin öhdəsindən gəlirik, qaraca yükü azalır, tamam, bu o demək deyil. Bu, insulin tətbiqi yüksəldirəm ki, prosesi idarə etsin, amma əksinə görürəm ki, glukoza tənzimlənməsi yoxdur. Və bu zaman artıq xrom əlavə edərək xəstənin simptomlarının gerilədiyini görmüşdür və ona görə standart olaraq total parenteral qidalanan pasientlərdə bunu daxil edirlər. Əziz tələbələr, səsim rahat gəlir. Bəli, doktor, bəli. Tamam. Xromun bir neçə növü var təbii ki, preparat olaraq da xloridi pikolanatdır. Mən sizə bugün vaciblərdən deyəcəm. O dərinliklərə, nə növləri var, onlar sizə ehtiyac yoxdur. Sadəcə ya ən yaxşı sorulanı yadda saxlayın ki, pasientlərinizə də bunu istifadə edəsiniz. Xrom pikolanat 3 variantlı xromdur. Qəhvədə, taxılda, qozda, fındıqda, yaşıl lobyada, brokoli pivə mayasında, şərabda var. Yəni, tamam, pivədən önə keçsək, brokoli də, yaşıl lobya, qoz fındıqda, taxılda var. Günümüzdə istifadə etdiyimiz qidalardan var əslində. Amma ehtiyac olan durumda, insulinə tələbat artan durumda, şəkərli diabetdən insulin dirənci olan vəziyyətlərdə xroma ehtiyac artır. Və mən də günlük olaraq qida əlavəsi ilə bunu almalıyam. Almadıqda bir sıra problemlər görürəm. Təbii ki, yenə deyirəm, qidalanması normal olan pasientlərdə bəzən ehtiyac olmur. Biz bunu təbii ki, araşdırmalara baxırıq. Pasientdə şəkər yemək istəyi artıbsa, heç cür
mən nə qədər çalışsamı tənzimləyə bilmirəmsə, kromu qısa bir müddətdə əlavə edirəm. Həm iştahı kontrol edə bilir. Çünki iştah kontrol etməsinin də səbəbi insulinin işinin yardımcı dəstək olur kişini görsün ki, mən artıq acmıram və əlavə qəbul etmirəm. Və günlük istifadə edəcəyim miqdara təxminən 200-də yazsam, 300-də 200 mikrogram günlük normal bir miqdardır. Və araşdırmalarda 12 həftəlik verilmiş 200 mikrogram günlük krom əlavəsi hipoqlikemiya əlamətlərinə geriləmiş və serum krom səviyyəsi və insulin reseptorların sayını artırmışdır. Mən sizə bu tədqiqatların çoxunu deyə bilərəm. Özünüz slaytlarda da oxuyacaqsınız. Bistra tədqiqatı 600-də verərək bunu ediblər. Amma bu tədqiqatdır xanımlar. O tədqiqatda Bistra təbii ki 200-dən də veriblər, 150-dən də, 600-dən də. Orada fərdləri seçən zaman onlara uyğun kriterlər seçilərək gedir. Mən sizə ümumilikdə deyirəm ki, bu hər bir tədqiqatda ilk başlıca ana səbəb qanda qlukoza tənzimlənməsinin pozulmasıydı ki, bunları verərək onun yəni öhdəsindən gələ biliblər. Və Çində yüzəxşdat xəstədə xrom əlavəsinin təsirini araşdıran bir araşdırmada aparıldı və pikolonat verərək acqarna qlukoza, hətta 75 qram qlukoza yükündən 2 saat sonra qəbul edilən qlukoza konsentrasiyası müqayisə edildi və 2-ci saatda aclıq və insulin səviyyələri 2 aylıq xrom əlavəsi qəbul etmiş pasientlərdə anlamlı bir azalmanı görə bildilər. Yəni, uzun sözün qısası, həm qlukozanı, həm 3 aylıq HbA1c səviyyəsində də xrom qəbulu sayəsində davamlı azalmanı görə biliblər. Diqqət edək şəkilə. Fikir verin, burada insulin öz reseptoruna bağlanır. Mən istəyirəm sizə bunun mexanizmini də izah edəm ki, biləsiniz ki, səbəb nədir. Xrom gəldi, insulin gəldi reseptorundan birləşdi. Birləşdikdən sonra hüceyrə daxilinə, xrom hüceyrə içinə keçir. Burada ApoLC cisimli isimli molekula bağlanır. Bağlandıqdan sonra nə baş verir? Xrom və ApoLC birləşimi insulin reseptoruna bağlanır və qlukozanın hüceyrə içinə daxil keçməsinə şərait yaradır. Təbii ki, bunların bəzi elementlər var ki, misal üçün, biraz sonra çinki danışacağım, xromdan da çox iş görüb. Amma yəni, Türklər demiş, hafifə almamalıyıq xromu da. Çünki bugün xrom bir çox yanıma gələn patientlərdə, hətta zəng edən, soruşan, doktor, mən xrom içərək iştahımı bloklaya biləcəyim. Belə bir tendensiya yaranıbdır. Berberində də bir sıra bu yaranmışdır, qadınlar arasında. Tamam, idarə edə bilir. Amma mütləq pasienti dinləmək lazım. Bəlkə də xroma deyil, çinki ehtiyacı olacaq. Ona görə bəlkə də maqneziuma ehtiyacı olacaq. Yəni, bir, hər kəsə hər şeyi vermək kimi bir yanaşmanı istəmirəm siz edəsiniz. Öncə bir araşdırma aparıb, ehtiyac duran durumlarda təbii ki, niyə də vermək olmaz. Bu bizim xrom haqqında bildiklərimizdir. Təxminən, yenə edirəm, günlük doz 200 mikrograma qədərdir. Ən yaxşı sorulan forma, hətta xloriddən də çox, kiona 8%-ə qədəri pikolonat formasındadır. Misal üçün, bir çox bad, yəni bioloji davafqalarda, qida əlavələr olan firmalarda xrom var. Misal üçün, bir də denaturadır. İstəsəz, özünüz də baxa bilərsiniz. Qidalarımızda müqayisə etsək, baxın, 1840-2000-ci illər arasındakı minerallar səviyyəsinə baxsa, təbii ki, burada kuprumdur, yəni misdir, zinkdir və maqneziyum araşdırmasıydı. Fikir verin, nə qədər azalma vardır və günümüzdə təəssüf ki, torpağımızda maqneziyum çox azdır. Baxmayaraq ki, burada göstərdiyim bütün qidalarda xanımlar maqneziyum var, amma təəssüf ki, torpağımızda az olduğu üçün biz onun təsirini görə bilmirik. Qalçiumdan, natriumdan və kaliumdan sonra dördüncü ən çox rast gəlinən mineraldır. Kaliumdan sonra ən çox hüceyrə içində olan kationdur. Kation müsbət deməkdir, anion mənfi deməkdir. Maqneziyum kofaktor olaraq, yəni açar oynadığı 600-dən çox ferment var. 200-dən çox da reaksiyalarda bir aktivator girir içəri, aktiv edir, təzdən çıxır, elə zənn edin. Və diqqət etsək ki, hüceyrədə baxın, hardadır. Biz qanda maqneziyum ölçməsini nəyə görə tam bizə cavab verə bilmir? Çünki, fikir verin, total of body magnesium 67% sümükdə və 31% hüceyrədədir, içindədir. Ekstraselülar, yəni 2% hüceyrədən xaricdədir. Serumda isə bu çox az miqdardadır. Fikir verin, serumda bunun miqdarı, baxın burada sizə slaytı ki, 0,3% serumu. Yəni o qədər kiçik miqdardadır ki, xanımlar, bunu mən belə deyim də qanda ölçərək məndə maqneziyum nə qədərdir deyə təyin etməyim doğru olmayacaqdır. Və zaten əlamətlərdən, pasientin şikayətlərindən biz maqneziyum defisitini çox rahat formada görə bilirik.
Burada mən sizə iştirak etdiyi fermentlərdə nələrdə iştirak edir onu göstərmək sərbəst olaraq və ateif olaraq. Bu da mitoxondridə, baxın, burada araşdırma da var burada. Qaraciyərdə, əzələdə, mitoxondri hüceyrəmizdə hər birində özünə xas olan da aydın məsələdir ki, 600-dən çox bir əlaqədə kofaktor rolunu oynamaq az bir rol deyil. Nə üçün maqnezium yetməməzliyi yaşayırıq? Bunlardan biri ən çox gördüyümüz, yəni günümüzdə hər kəs bunu yaşayır. Torpağımızda, yenə deyirəm, qidalarımızda maqnezium azdır. Amma bunun ən böyük ikinci səbəbi, yenə də belə o bir məsəl var, dönüb dolaşıb gəlib bağırsaq sağlamlığına toxunuram. Çöliak xəstəliyində hər zaman görməsək də çöliak, non-çöliak, yəni glutenə həssas insanların 3 patientdən ikisində görürük. Mən sizə bu yaxınlarda bir başqa webinarda olacaq bizdə 3Y klubu haqqında, yəni 3 etapda inşallah bir mövzunu allergik faktorların aradan götürülməsi bir webinar olacaq. Orada mən bu bağırsaq xəstəliklərinə toxunacağım müalicə etaplarında və orada bir şey sizə deyim. Əgər bağırsaqlarda misal iltihabı proses varsa, glutenə qarşı həssaslıq varsa, kazeinə varsa, yoğun bağırsaqda sorulma, yəni xərçəngi varsa, bypass olunubsa, bir sıra səbəblərdən, yəni mədə turşuluğu azdırsa, mədə qoruyucu dərmanla PPI-lar daha çox hər gün qəbul edirsə, bilin ki, maqnezium çatmamazlığına artıq bir etap yaranıbdır. Və genetik mənşəli bir çox dərman preparatlarının qəbul ola bilər, loru dildə desəm, bildiyimiz hormonal preparatların çox qəbul edilməsi, mineral antagonistlərini, məsəl üçün dəmiridi, kalsiumu yüksək dozda qəbul etmək, maqnezium sorulmasında bizə azalmanı verə bilir. Mən siz istəyirəm indi bu şəkillə də insulinin sekresiyasında maqnezium nə üçün bizə lazım? Yəni, mən maqnezium bizdə nə iş görəcək ki, bu insulinə də fayda verəcək? Baxın, maqnezyumda ifrazın, yəni insulin ifrazına necə təsir göstərir? Maqnezyum, qlukoza metabolizması ilk addım dedik nədir? Qlukozanın qlukoza 6 fosfata çevrilməsi, düzdürmü? Burada hüceyrə daxili ATF-in artması nəticələnir. Keçir, oksidləşir və ATF-lə mələ gəlir. Və maqnezyum defisitində həmin o qlukokinaz və yaxud dediyim ki, bu prosesi fosfata çevrilən sürətində birbaşa təsir göstərir və bu zaman burada iştirak edən fermentin təsiri maqnezium ATF ilə birlikdə baş verir. Və həmin o kalium ATF kanalının açılması SURS 1 alt ailə bağlanmasını asılıdır ki, bax burada sizə göstərmişəm, burada blok olunubdur. Və L tipli kalsium kanalı açılaraq depolarizasiya baş verir və insulin təbii ki, beta hüceyrələrdən xaricə çıxır. Və maqnezium defisiti olan zaman ATF hüceyrə daxili və maqnezium ATF səviyyələri aşağı düşür. Yəni bu kalsium kanallarının açıl fikir verin, burada bloklanıb, insulin ifrazı bloklanıb, açılması bloklanıbdır, kalsium kanalının açılması bloklanıb. Diqqət edirik bura. İnsulin burada şəkildə görə bilmirəm, granuldan çıxması və ifrazı hər birində də bloklanmanı yaşayıbdır. Əgər maqnezium yoxdursa. Və insulinə, burada da məsələ nə önəmli bir bilgi, bayaq vurğuladığım kimi iki əsas yolu vardır, düzdürmü? Bir daha üstündən keçək. Fosfatidil, inositol, üç kinaz yolu və MAP kinaz yolu. Fikir verin, hər birində, bax bu meta insulin işində insulin reseptorlarının uyanması, fosfatidil, üç kinazın əmələ gəlməsi, akt yolunun başlanması, hər birində, baxın, maqnezium və maqnezium ATF iştirak edib. Yəni, görün nə qədər bir işi görməyə qadirdir. Ona görə mən hər zaman demişəm, şəkərli diabet patientlərdə bu birə-bir ehtiyac var. Maqnezium defisiti varsa, əgər yoxdursa, bütün bu yolaqlar, baxın, hamısı bloklama deməkdir. Nəticədə insulin dirənci əmələ gələcəkdir. Qlukoz tutulması aşağı düşəcək, burada da hiperinsulinemiya müşahidə olunacaq. Həm beta hüceyrələrdə, həm də insulinin hüceyrə daxili yolaqlarında da hər birində və yaxud sadaladığın maqnezium ATF, bax, sur ailəsi 1, sur ailəsi 2, bunların hər birində, özür istəyirəm, 1 hər ikisində maqnezium ATF-ə bağlı olaraq bu iş görür. Əgər olmazsa, həm beta hüceyrələrdən qlukozanın alınması pozulacaq, insulin işi azalacaqdır, həmçinin də nə baş verəcək? Burada fosfatidil 3 kinaz yolunda da azalma ilə enerji mübadiləsi pozulmuş olacaqdır. Burada mən sizə qısa olaraq, qısa dedikdə, yəni kiçik bir slayddir nəyə görə? Çünki bu əlavələri çox edə bilərəm. Kimisə sözü var, xanımlar?
Aha. Əgər təbii ki, burada vitamin D idi, B6 vitaminidir, rafine olunmamış qidalardır, qida tərkibində lifin olmasıdır. Bunların hər biri suda magnezium zənginliyi, magnezium'un sorulmasını artırma. Bəzi nüanslar var ki, bunlar misal üçün bağırsaq problemlerinin olmasıdır, bəzi dərman diuretik preparatlarının qəbuludur, aşağı protein qəbuludur, lif qəbuludur, rafine olunmuş qidaların, misal üçün fast food, junk food qidalarının daxil olunması, alüminiumlu qidaların çox qəbulu. Bunlar hər biri əsasən kofedir. Baxın, həmişə deyirəm, kofi magnezium oğrusudur. Ona görə kofeyn çox istifadə etməyin. Alkoqoldur, yüksək şirəli qidalardır, yəni içkilərdir. Bunların hər biri, çünki onlar hamısı kimyəvi tərkiblərdə, təbii bir şirə deyirlər. Bunların hər biri magnezium sorulmasında azalmaya gətirib çıxarır. Defisiti nəyə verə bilir? Hipokalsemiyaya, baxın, əlaqəlidir. Artıqlığı da zərərdir. Asiklikliyi də kalsiyumun zərərdir. Hipokalemiya, osteoporoza, ürək bat problemlərinə, kardiovaskulyar xəstəliklərə, diabetə, xərçəng xəstəliyinə, COVID-19'un yaranması. COVID-19 yenidir, amma birbaşa təsir göstərən yəni elementlərdəndir. Toksikliyi nə ola bilər? Əslində biz sual verirlər, doktor, magnezium dozalanması necə edirik? Elə bir cümlə də deyirlər funksional tipçilər. Bağırsaq ishalı verənə qədər, yəni burada dozda bağırsaq ishalı verilirsə, ondan bir dənə əvvəlki doz bizim dozumuzdur. Düzüm, mən belə yanaşmıram, mən çalışıram ki, nə edəm? Çalışıram ki, 400 mikroqramdan, yəni miligramdan başlayam. 200-dən də başladığım pasientlər olur, o baxır yenə edəm, fərdi yanaşmadan. Nə verə bilər toksikliyi? Diariya verə bilər, ürək bulanma verə bilər, əzələ zəifliyi, ürəkdə olan ritim bozulması, təzyiq aşağı salması verə bilər. Yəni bunlar verməkdən ötürü o dozu təbii ki qaldıranı etap-etap qaldırırıq və bunu gördükdə də təbii ki saxlayırıq. Burada mən sizə nəyə göstərmək istəmişəm ki, qlukozadan, bax bu bütün sikl var, qlukozanın metabolizmi, hər birinə privat kinaza qədər, baxın qlukoz 6 fosfata, fruktoz 6 fosfata, hər birində magnezium, bax fikir verin, magnezium. Magnezium, magnezium hər birində iş görür. Yəni, bir, sanki bir sehirli çubuğa malikdir. Burada da Krebs dövranıdır. Krebs dövranında, burada görəcəksiniz, işi görən elementlər həddən artıq çoxdur. Bizim ana enerji siklimizdir. Bu döngü baş verməzsə, mən sizlərə bu dəqiqə içində danışa bilmərəm. Yəni, düşünə bilmərik. Bunların hər biri, hər bir hüceyrəmizdə lipidlərin, zülalların, amin turşuların, lipidlərin və glukozanın içinə keçərək Krebs döngüsündə iştirakı sayəsində biz bu enerjini əldə edirik. Amma magnezyumda baxın, hər bir yolaqlarda istifadə olunan elementlərdəndir. Ona görə də yəni ən çox bu döngülərdə iştirak edən, bayaq da ferment adlarını göstərdim, slaytlara bir də qayıdıb baxarsınız, orada bizə çox, burada da magnezyum malatdır, fikir verin. Bilsiniz necə, enerji əmələ gəlməsi üçün ona görə biz formaları var təbii ki magnezyumun. İstəsəz maraqlı olsanız orada toxunaram, hansı forma nə üçündür. Enerji əmələ gəlməsi üçün, məsəl üçün magnezyum malat, krep siklinə girərək bizə enerji verəcək, əzələ qüvvəsi, məsəl üçün idmançılardan öncə istifadə ola bilər, idmanı daha yaxşı etsinlər. Citrat forması ümumiyyətlə, bir çox, daha çox istifadə olunan haldır. Şəkərli diabet patı. Yəni, əslində, malatla citratı bəzən kombin edirəm. Bəzən də hər birinin sadə atom magnezium malatı olan, citratı olan, bir glitinatı olan edirəm. Glitinat isə bir relaks. Yuxu pozulmalarında axşam bir saat içirik olması üçün glitinatı verəm. Misal, səhər verə bilərəm citrat, axşama glitinat və yaxud da malat, axşama glitinat və yaxud da hər üçünün kompleks olan Magnimori Plus var. Düzdür, Türkiyədədir. Amma avis aptiklərində də var. Gündə bir kapsul, yəni bir tabletka uduması biraz çətindir, çünki yekədir. Yeməkdən 2 saat sonra qəbulunu tövsiyə edirəm. Nə üçün yeməkdən 2 saat sonra? Çünki liflər, əgər lif çox qəbul edirsə, o zaman mikroelementlərin sorulması ləngiyir. Azalır, ləngimir, yox, azalır. Yəni çoxu atqıya gedib bilir. Çünki liflər bağırsaqda sürüşkənliyi, nəticə əmələ gəlməsini, toksinlərin atılmasını, atılımı, artıq nələrinizə sorulmasını qarşısını alır. Ona görə biz, əgər misal üçün, biraz sonra cinki də deyəcəm, magneziumu da verirəmsə, yeməkdən 2 saat sonra verməyim sorulmanı artıra biləcək üsullardandır. Diabetli patient, araşdırma özünüz baxa bilərsiniz. Qısa olaraq araşdırmanın mahiyyəti nədir? İstəmirəm, çox sizi yoram, artıq 2 saata yaxın olur. Deməli, şəkərli diabetli patientlərdə biz metabolik sindromlu patientlərdə araşdırmaya aparıblar. Baxıblar ki, tədqiqatlar çoxdur burada. Baxın, 5000-dən çox 30 ilə yaxın, yəni
belədiyində 30 illik bir kardiya tədqiqatı idi ki, təbii ki, magnezium defisiti ilə pilənmə, şəkərli diabet və tiroksid zülal, hansı ki kəskin dövrlərdə artan bir göstəricidir. Bunlar arasında bir təsmi əlaqə mövcuddur. Bu bir təbii ki də belə olmalıdır. Bel çevrəsi artarsa, bədən çəki indeksi artarsa, magnezium səviyyəsində azalma da müşahidə olunacaq. Bu bir mənalıdır. Ona görə də bu pasientlərdə magnezium olmazsa olmaz dediyimiz elementlərdəndir. Hətta bir sual veriblər, bir bəlkə də dərs təsirlərə demişdim. Bir yola çıxsaz, özünüzdən iki element olsa nə götürərsiniz? Vitamin D ilə magneziumu deyərək professor cavab vermişdi. Həqiqətən önəmli bir elementdir. Dozalanması. Kişilərə baxın, miqdarı bura yazmışam, özünüz görürsünüz. Təbii ki, kişilərimizdə var magneziyum. Amma yenə deyirəm, ehtiyac varsa bunlar bizim öhdəmizdir. Kitab toxumudur, badam, işdir, avokadodur. Baxın, mən qızıl balıqdır. Balqabaq tumur, xahiş edirəm. Siz də qoşulun mənə dərsin sonu suallarınızı verəndə mütləq mənə geri dönüş edin. Gündəlik bunları qabda neçə pasiyent, neçə yaxın adam üzümüzü götürək tam edirsiniz. Mən bunları təbii ki, amma bunları mütəmadi istifadə edən insan qarşıma çıxmır. Dedi xanlar, mən magnezium defisiti dedikdə düşünmür ki, biz qəbul edirik ki, alar. Amma bir saniyə olmasa. Xanlar, sizdə nə səs qırılır ya tək məndə olur? Qırılır, qırılır. Məndə də qırılır. Çox təşəkkür edirəm. Qırılır mı səs o zaman? Bəli, doktor, qırılır. Tamam, o zaman internetiniz heç açıqmayın. Mən interneti dəyişirəm, gözləyin. İnterneti dəyişib, onda siz ucu çıxmadan da internet portalını dəyişən kimi ortaya gələcək bir saniyə. Axşamlar belə olur da, yüklənmə olur, nədir? Səbəbini bilmirəm. İnternetin dəyişimi edirəm ki, burada olmayacaq. Olarsa dərs yenə. Yaxşıqam. Xanla, bir saniyə. Deməli, bir daha deyim onda. Qidaların qəbulu bizim üçün səsim yaxşıdır, xanla. Aşağıdan səsinizi açdıq. Bu doktora ortada. Yenə qırılır səs. Bəli, doktor, bəli, yenə qırılır səs ortada. Göstərir. Hər kəs də belədir, xanımlar. Bu son internetdir. Mən deyirəm, nədən qırılır? Gəlin, nədə görüntü itir? Xanımlar, indi necədir? Bax, indi. İndi yaxşıdır, doktor. Yəni, bir-iki saniyə uca yaxşıdır, siz dedikdən bəri. Tamam, indi gəlin onda baxaq, görək. Olsa o saat mənə deyin. Olmasa, saxlayacam, iki dənə elektrik alıb, onu gün təyin edərəm. Çünki istəyərək, taxra kim dinləyəsiniz. Deməli, bizim günümüzdə balqabaqdır, kətəndir, bax, saydığım badamdır, kişidir, avadır, tünç şakalat, hansı ki, şakalat, makinlərdə satılan şakalatdan söhbət getmir. Tamamilə olan bunlar gün ərzində bizim rastımızda demək olar ki, insan azdır. Məndə əşkiləri qəbul edib, məndə əşkil normaldır demək, nə də çılır? Necə edək? Doktor, küləş var, ola bilər onunla əlaqədər. Elə onunla əlaqədərdir. Prosta necə edək? Dərsimizi saxlayaq mı? Mən istəyərdim hər kəs dinləsin, istəmirəm saxlayın. Yenə də qırılır, düzdürmü danışdıqca? Danışanda qırılmır, amma dərs danışanda necə olursa qırılır. Tamam, necə eləyək onda? Gəlin, biraz davam edeyim. Olmasa keçir, saxlayacağım. Narahat olmayın, mən istəyirəm siz bunların məlumatları alasınız. Yəni, boş-boşuna bu qədər əziyyət çəkmişsiniz. Hər günü bəhsələrim. Gəl, bir şey olsa, onu belə deyək. Sabahlarım yenə məsələ saat təyin edərəm, kiçik bir saat. O zaman biz o qalmış hissənə davam edirək. Olar mı, xanımlar? Olar, olar.
Diğerlerle danıştın, yine de mən deyilsin. Neyse bir şey de vurgulamazsın. Xanlar, bizim artık rolunu izah ettim. Geçişler gösterdim. Bildiniz ki, ehtiyac var. Bir de əzələ subdurmalar, gıcı olmalar. Baxın, burada iki nüans var. Kalsiyumdan magnezyum burada bir sanki bir bakın bu kalsiyonu görürsünüz bu fırlanan bir şey oxu göstereyim. Bak sanki bir döngelediler. Kalsiyumda əskik olanda əzələ yığılması zəifləyəcək. Magnezyum defisit olanda da kalsiyum artıqlığı kimi əzələ sudurqası olacaqdır. Ona görə də hər ikisi biri relaksa çıtıratik bir kan yığılmasıdır. Hər ikisinin böyük rolu var. Ona görə biz kalsiyum yetməməzliyini, əgər normal ağartı məhsullar, düzgün cəsadə artıqda tövsiyə etmir, kalsiyum tövsiyatı deyil kanlar. Ümumiyyətlə, meyvə tərəvəzlərdə, tərəvəzlərdə onu ispanakta da bir sıra. Ay doktor çok kırılır sesiniz. Hayfımız gelir. Yaxşı danışırsınız. Ben de istiyorum. Ahlakim neceydi onda? Biraz fahişe de. Fahişe de. Niye böyle olsun? Hanımla yine de hamı da kırılırdı ses. İnanın ki, yani dersi izah ettikdə bu səslər qırılır, bir de danışırsınız normal gəlir. Tamam, yani biraz keçim, olmazsa sadəcə narahat olmayan xanımlar. Peki xanıma bir şey deyim də, videonu izlədikdə yəqin ki, qırılmalar müşahidə olmayacaq. Siz gəlin, belə eləyin, mən qırıqlar olsa da dərsin videosu tam gedəcək, çünki məndə kəsilməyəcək də. Siz o dərsi dinlədikdə qaranlıq qalan yerləri bir daha gün pəncərəsi alacaq bir biraz 5 dakika 10 dakika devam edelim. Bir de hanımlar metil döngüsü deyil bir döngü var. Biz buna çok önem veririk. Folattır, metil döngüsüdür, biyoptik döngüdür. Bunların her birinin bir döngüde metil döngüsüdür ki burada birçok prosesler baş verir. Burada girmeyeceğim. Bu ayrı bir mövzu. 3 saatlik bir mövzu. Metil döngüsünde baxın DNT'nin metilletmesi baş verir. Yani burada bir metil açığa çıxır. CH3 belə bir maddədir. O maddə DNA'nın bütün ehtiyac olan genleri açır, bizə lazım olmayan genleri susturur. Misal deyirəm. Və bu susturulma və açma önəmlidir ki, xanımlar, yəni bu proses baş vermədikdə bizə lazım olmayan genlər oxunmağa başlayır. Onun üçün də burada magnezyum bir maqlarda iştirak edir. Yəni magnezyum bu döngüdə belə bizim üçün baxın fikir verin, bir daşıyır. Bunlar bir-birlərindən əlaqəli bir çarxlardır. Birinin problem varsa ən çox da bunu digərlər hər birinə təsir göstərəcəkdir. Zinc bu da çox önəmlidir. Zinc ne üçün ne qədər önəmlidir? İkinci qatıcı zinc testis bir proteini kodlayan, bak bu gendir, bunu kodlayan bir gendir, bunu proteindir, bunu da gen kodluyor. Tip 2 diabetli patientlerde polimorfizm arasında müəyyən edilmək, zinc hemostasında dəyişikliklər və pankreas beta hücrələr arasında kim değerlendirir? Yəni, zinclə bir diabet arasında bir körpü kimi əlaqələndirir. Ne demək istəyir? Pankreasın beta hücrələrinin İnsulin ifraz edilen granulaların taz membranlarında olur ki, bu insulin ifraz edilen granullarına çatmasına, baxın, sinki daha ihtiyacı var. Bak, bu granullara geçmesi için burada çıkıp S8'e ihtiyacı vardır. Ve sink insulini, yani ona birleşir sinka ki, buraya çatdırabilsin. Çünkü insulinin eksomerleşmesi ve onun Golgi kompleksinden, proinsulinden, insulin ayrılmasına geçmesinde tep olunur. Çinkten bir vezikulda birleşir. Ayrıldıkta fikir verin, çinkten ayrılır ve insulin harice çıkar. Yani çinkin taşınması gelir. Bu da ile fikirləşir, membranlarında olur və çinkin insulin ifrazdan granullara çatdırılmasına təkan verir, T8. Bu olmasa, daşına göstərilir. Pankreasın bir hücrəsinə müqayisədə çox yüksək konsentrasiyada çink var. Yəni, yenə deyirəm, mədəaltı vəz bizim yəni sehirli, bədənin hücrələri
bir her şeyi sona kadar parçalayan, tənzimləməsini idarə edən bir sıra hormonlarda, yəni o alfa, beta hüceyrələri vardır. Ora çox girməyəcəm. Baxın, burada tərkibinə malik olduğu göstərilmişdir. Çünki ehtiyac var. Yəni harda iş çox görürsə, orada ehtiyac varsa, mən ona da haqlılığı bulamalı. T8 granullar içərisində bir saniye, çaşmamazı olan siçanların, bir saniye harda kalmıştık. Aha, deməli, tint insulin müvafiq sintezi üçün həm də onu saxlamaq, tutulaqlaşmaqda ehtiyac var testimizə. Tint çaşmamazı olan siçanların, mədaltı və beta hüceyrələrinin, insulin granullaların sayının azaldığı və insulin ifrazının pozulduğu tapılıbdır. Və burada ATF sintez, bilirik ki, pankreasın beta hüceyrələri özləri də ATF sintez edir. O yulaqları sintez, miniyaj əmələ gətirir. Bir nəsə bir enerji əldə etsin ki, bu insulin bunu edə bilməz. Və bu da oksidləşdirici stresə məruz qalır. Oksidləşdirici stresə antioksidantlar nədir izah edir? Oksidləşdirici stresə məruz qaldığı üçün xanımlar, sink, baxın burada göstərdim, sink, sitroksid dismutazaya ehtiyacı olur. Bu bir antioksidantdır. Yəni bir sehirli çubuğu var, toxunur, həmən hüceyrə özünə gəlir, belə düşünün. Və burada sinkə tələbat var. Əgər sink olmazsa, orada antioksidant sistemi düzgün işləməyəcəkdir. Həm sekresiyasında, həm hüceyrələri zədələnmədə qorunmasına sinkə ehtiyac vardır. Digər bir önəmli bir yolu, baxın görün nə qədər böyük iş görür. Sink insulinə həssaslaşdırıcı təsir. Bax, burada PTP1B var. Bunun açıqlaması tirozin fosfataz 1B. PTP1 bilin. Bu nədir? Tirozin fosfataz fəaliyyətini ingibə edir. Bax, bunu sürkulpalı ingibə inactivated ingiliscədə. Activated budur, inactivated budur. Etdikdə nə edə bilir? Edən zaman həmin o PTP1B-nin sistein qalıqlarına o sistein qalıqları olan protein, qeyri-kovalent bağlanaraq təsirsiz hala getirir ki, o sistein getirmə sayısı vaxt ötürür ki, kozanı daxil edə bilirik. Burada da və skelet əzələsi üçün sink əsas anbandır. Bütün 60 sinkin 60 əzələsi ihtiva edilən toplayır. Və çünki nə dedik? Bu kozanın təmizlənməsində ən çox iştirak edən organansıydı xanımın əzələydi. Və skelet əzələsi qəmik nəzərdə getdiyi bildirir sink daşıyıcılarının. Bunlar da ZIP-7-dir. ZIP-7 glikoza metabolizması, ZIP-7 ilə akt fosforlaşması bildikdə ki, yolaq var idi. Makinaz akt. Akt fosforlaşması vasitəsilə gücləndirilir və burada ZIP-7 vasitəsilə sink PTB1-yə bağlanaraq insulin reseptorlarının siqnalını aktivləşdirir. Ben vurguladığım iki, həm burada, həm də aktivləşdirərək sinkin işini görür. Və ZIP-7 qol çıxarında sinkin buraxılması qapısı kimi skelet əzələsinin insulin siqnalının və qlukoza təminatının birbaşa rol oynayır. Yəni, bir sözlə, sink insulin işində, onun ifrazında, onun fosfor siqnalların əmələ gəlməsində ən vacib elementlərdəndir. Dozalanma nə qədərdir? Bunu deyəcək xanımlar, dozalanma fərdi işləyəcək. Misal, əgər ehtiyac varsa, iltihabı proses varsa, virus infeksiyası varsa, 45-30 mg-a qədər var. Amma kiçik müddət etmək, çünki uzun müddət sink qəbulu bizə nə deyəcək xanımlar? Kuprumun bədəndən itkisinə. Əslində, biz onu da sezim, istəmirik. Yəni, çalışırıq ki, o olmasın. Bəzi tələbələr tələbələrdən biri səhv etmirəm, səhələ andopu keçməyibdir və onlara minerallar dəyilmişdim bir daha sinkin sorulmasının yəni zəiflədənlər var, misal üçün liflərdir, ligninlardır, gemisillozu, mildrad reaksiyasıdır, hansı ki, ən sevdiyim sobada yemək pişirmələri. Artıranlar misal üçün glikozada sisteindir, B6-dır, D vitaminidir, sərbəst yağ tuşları normada olmasıdır. Həmçinində dəmirlə də reaksiya əlaqəyə girir. Yəni, dəmir yüksək olarsa, sink sorulması azalacaqdır. Ona görə çox var, biz bunu 1-2-yə nisbət edirik. Yəni, bir dəmirdirsə, 2 sink olsun. Və sinkin
Bir də ki, kalsiumdan əlaqəsi də var ki, kalsium yüksək olduqda sink sorulmasında da azalma müşahidə olunur. Ona görə sinki biz kiçik dozlarda lifə təsir, lifli yeməyə təsir göstərməyəcək sorulmada. Amma yüksək doz vermişəmsə və effekt almaq istəyirəmsə, lifi miqdarını azaltmaya ehtiyac yoxdur. Sadəcə olaraq yeməkdən 2 saat sonra versə daha gözəl nəticəni əldə edəcəksiniz. 30 mg. Amma normada profilaktik doz biz 15 mg deyirik. Amma mən yenə deyirəm, pasienti dinlədikdən sonra doz təyin edirəm. Xanımlar, düşünməyin ki, mən sizə hansısa bir bilgini vermədim. Deyirəm, 15 də verdiyim var, 30 da var, 45 də var. Pasiyenti, məsələn, 45 özüm korona dövründə, kəskin dövründə 10 gün, 15 gün qəbul etdim. Sonra 30-a, sonra 15-ə profilaktik olaraq da bir ay davam etdim. Sink 3 aydan bir ehtiyac olan bir element, yəni 3 ay qəbul etməmişsinizsə, 3 ayda bir dəfə 30-15 mg fərdə baxılaraq bir ay qəbul edib, sonra belə deyim də fasilə verə bilərsiniz. O həmçində düzü bu mövzu deyil, amma qalxanvari vəzin işində də mühüm rol oynayır. Hətta sual versəz ki, doktor, qalxanvari vəzi qısa olaraq sizə deyəcəm, çünki bu yenə deyirəm bizim mövzumuz deyil. Tiroid funksiyanın iş görməsində, immun sistemdə bir daha yadıma salım, selenlə birlikdə böyük bir rol oynayır qalxanvari vəzin işində. O ayrı bir mövzudur. İnşallah bir gün. Könül xanım, əlinizi qaldırmışsınız, yoxsa mən elə gəldi? Bəli, doktor. Çinklə bağlı bir şey öyrənmək istəyirdim. Çinkin qəbulu ürək bulanma verirmi? Verə bilər. Hər bir element, Könül xanım, müsbət, adi içini oxuyursunuz elementin, yazıb içində. Flan qədər faizdə reaksiya verə bilər. O, milyonda bir insan çox vaxtı mən ola bilirəm. Yəni, mən onu eyni anda iki nəfərə təyin etmişdim. Hər ikisindən də tamam ayrı-ayrı insanlar olub da. Hardasa üç gün onlar qəbul etdikdən sonra mənə geri dönüş etdilər ki, mən o dərmanı içəndən sonra ürəyim bulanır. Bir də çinkin hansısa bir, məsələn, o anda balıq yağını içmək mümkündür, yoxsa olmaz onunla eyni anda balıq yağını qəbul etmək? Əslində, yağlar onun sintezinə, yəni işinə bir təsir göstərməyəcəkdir, amma eyni vaxtda vermişsinizsə, üçün pasientin üçünə də həm balıq yağı, həm sink. Çox güman ki, balıq yağı onu verə bilər, əgər eyni anda başlamışsınızsa. O zaman belə edin, balıq yağını axşam yeməkdə verin, Könül xanım, bir də vermə qaydası da önəmlidir. Balıq yağını mən axşam yeməkdən sonra dərhal verirəm, xolesterin mübadiləsinə təsir göstərəcəkdir. Amma sinki günün birinci yarısı, misal üçün səhər yeməyindən 2 saat sonra verə bilirəm. Günortadan da sonra olar. Siz bir belə yoxlayın. Bir də hansı doz da vermişsiniz, Könül xanım? Bir kapsul, gündə bir kapsul. Yox, miqdar, miligram nə qədərdir? Onu bilirəm, yəni o dərmanın üstündə belə baxmamışam, yəni dəqiq olaraq. Amma ki, yəni özüm də qəbul etmişəm, amma özüm də olmuyor. Tamam, siz onda mənə həmin dərman atırsınız. Şəklini baxıram. Və orada bir neçə gün qrupu, bir həftə qrupu açıq saxlayacağım xanımlar. Kimin nə sualı varsa qrupada, bizim o indi insulin dirənci olan qrupada müzakirə edərik. Sinkin, əgər sizdə də, məndə də heç vaxt ürək bulama, ətraf uşaqlarında da heç sink ürək bulama verilən ilk sizə eşitdim. Amma yenə deyirəm, amma balıq yağı verə bilən pasiyent çox eşitmişəm. Ona görə mənim də balıq yağını yenə deyirəm, faydalıdır, amma qaraciyər yüklənməsi olan pasiyentlərdə ilk etapda vermirəm. Öncə qaraciyəri sakitləşdirəm, sonra verirəm. Düzdür, dil arasında nə deyirik, qaraciyəri qoruyur, amma qaraciyəri yüklüyür də. Çünki uzun zəncirli yağ tuşlarda, omega tuşları bilirik də siz yağlardan. Və o uzun zəncirli yağ tuşlar qaraciyərdə metabolik prosesi keçməsi üçün L-karnitinə ehtiyacı var. Və bu L-karnitin də bəzən endogen sindrom olur, xaricdən də ehtiyacı olunur. Qaraciyər pillənməsi varsa yüklənəcəkdir. Mən yenə deyirəm, biz bəzi bir şeyi, elementi oxuyuruq, faydasını oxuyuruq. Buna təsir göstərəcək, bu cür fayda verəcək. Amma heç bir araşdırmada, düzdür, dərinliyə oxuduqda təbii ki, ortalığa çıxır. Yazılmır orada, burada istifadə edin, bu nəticədə istifadə etməyin. Əgər qaraciyər pillənməsi varsa, deyin ki, qaraciyər gepatiti, yəni zədələnməsi var. Öhdəsindən qaraciyər hələ gələ bilməz. Öncə qaraciyərin detoksunu artırıram, bağırsaqlara kömək edirəm, atqıları atsın, birinci. İkinci etapda balıq yağı verirəm. Sink burada həm antioksidant kimi kömək edəcək könül xanım, həm də ki, insulin dirəncini azaldacaq. Niyə görə? Çünki pi hüceyrəsində ilk etabı, ilk demiş, tekməyi vuran insulin dirəncidir. Yəni, fərqli bir yanaşım. Mən sizə baxın, mənim bu qrupada pasientlərə, tələbələrə hətta diabetik kluba qoşulma şansını da verdim. Çünki bilirəm, hər bir pasienti var. Kim istəyir? Bəli, faydalandım, bəli. Daxil olaraq, yəni gedişatı izləyə bilər.
Mən sizə indi hər xəstədə necə eləyirəm deyə bilmirəm axı mən. Amma siz xəstəni kluba daxil etməlisiniz ki, mən necə idarə edirəm so xəstəni. Zaten sizi baş insan biləcək, onun hər şeydən xəbəri olmayacaq ki, mən o siriz sizlə deyəcəm o pasientə sözlərimi və o zaman gedişatda siz görəcəksiniz ki, mən nəyi nə cür edirəm. Yaxşı mı ki, Orxan? Çox sağ olun. Buyurun, buyurun. Dərmana tərs mənə baxaram. Antioksidantlar. Aha, antioksidantlar ayrıca bir mövzu, xanımlar. Bunun haqqında da bir webinar təşkil edəcəm. İnşallah bütün antioksidantlardan danışaram orada. Bugün ancaq alfa-lipoiddan danışacağım. Əslində, çinq da antioksidant effekti görür, dismutaza. Kuprum, çinq dismutaza. Yadınıza gəldi mi? Adını çəkdim. Vücudumuzda milyardlarca hüceyrələr var. Şükür Allah ki, səs qırıqlığı yoxdur, az qalıb uca. Çünki hər hüceyrədə davamlı bir enerji istehsal olunur. Və bu enerji istehsalında normada oksidantlar var. Bu bizim üçün normada olmalıdır. Sanki parçalandı, atqılar əmələ gəldi, bədən bunu atdı. Yəni, proses bizim bədənimiz bu cür qurulub. Heç olmamaq deyilən bir şey yanlış bir yöntəmdir. Amma bu oksigen radikalları bəzən arta bilir. Misal üçün, yanlış bir həyat tərzi sürməkdən, fiziki aktivlik olmamaqdan, qaraciyəri yükləməkdən, başqa nədir, nə deyə bilərəm, stres faktoru fonunda, insulin işbirliyi, müxtəlif səbəblərdən, bir sözdən, ən çox da qidalama təbii ki, bədəndən xaricdən aldığımız o toksinləri bədən öhdəsindən gəlmir atmağa. Və bu zaman nədir bu həmin o sərbəst radikallar? Gələrək sağlıqlı hüceyrədən, bax, bunu qopartmağa çalışır. Çünki deyir ki, mən sərbəstəm, özümü tamamlamalıyam. Sərbəst halda bir, nəyə bənzədim bunu? Bir gülləyə, bir bombaya bənzədim. Mütləq hardansa nəsə götürməlidir. Bu zaman dövrəyə girir, bax bu krutoy antioksidant və deyir ki, mən sənə öz elementimi verirəm, hüceyrədən əl çək. Neytrallaşdırır. Amma bəzən də antioksidantlar, çünki qara ciyərin fazları var, 1-2-3 faz. Bir də əmələ gətirdim, 2-də paketlədim, 3-də atdım. Düzdür mü? Bəzən atqı bölməsində qəbizlik olur, təzdən paket açılır, bakteriyalar yazılmış məktubu bir daha oxuyur. Elə bilin ki, mən bir pis bir hal yaşamışam və bunu örtməyə çalışmışam. Bir də təzdən bunu kimsə mənə oxuyur. Belə zənn edin. Ona görə də hər fazın da özünə yanaşma tərzi var. Bəzi elementlər var ki, misal üçün alfa-lipoid, hər üç fazda əla etki göstərir. Bəzi elementlər var ki, misal üçün, hər kəsə kurkumin mən təyin etmirəm. Hər kəsə respiratrol təyin etmirəm. Hər kəsə, misal, nəyə deyə bilərəm sizə? Ən çox bu ikisini deyirəm. Quercetin, amma çox təyin edirəm. Quercetin allergik reaksiyanı da alır. Antioksidantlar ayrı bir mövzu, ayrı bir mövzu, xanlar. Bir də sizdən mən rica edirəm, xanlar. Mən səhifəmdə, Instagram səhifəmi bilmirəm, bilirsiniz, Dr. Atlanxat Narmin, Atlanxat Novruzova. İstəsəz yadıma salın, qrupa atım. Mən orada daima suallar verim ki, hansı mövzularda sizin üçün webinarlar təşkil edin, mövzu paylaşım. Siz onlarda aktiv olun ki, mən bilim sizə maraqlı nədir. Çünki mənim üçün maraqlı ola bilən, ola bilər ki, sizin maraqlı olmasın. Yaxşı, ona görə sizi maraqlandıran mövzuları deyin də onları müzakirə edək. Məsələn, antioksidantlardan bugün çox danışa bilməyəcəm, çünki o ayrı bir mövzudur, amma bugün onlardan birindən danışacağım, insulinə necə təsir göstərir. Antioksidantlar sinifləndirilməsi çoxdur. Bunlarla saatlarla danışmaq olar. Biri də tiollardır. Tiollar qrupu SH qrupu olan, bax bu disulfit əlaqəsi olan, bax bu iki sisteini birləşdirir. Oksigen çıxaraq buradan su əmələ gəlir və disulfit bir bağ əmələ gəlir. Bu məhz tiol qrupunun əmələ gətirdiyi bir birləşmədir. Bu antioksidant bir effektdir əslində və hansılar buna aiddir? Glutationdur, alfa-lipoiddur, N-asetilsisteindir glutation xam maddəsi, S-adenozil metiyanindir, bayaq dediyim sam maddəsi, hansı ki metil döngüsünə iştirak edir, bizim üçün önəmlidir. D-intil genlərin oxunub oxunmaması üçün metil qrupuna ehtiyacı vardır. Bax, burada bizim tiol qrupu önəmli rol daşıyır. Antioksidantların disulfid bayaq göstərdiyim o tiol disulfid bağ balansı pozularsa nə baş verir? Gördüyümüz, bildiyimiz, bax bu xəstəliklər, ürək damar, bəd xəstəli şişlər. Amma yenə deyirəm, burada bir tək anormal disulfit əlaqəsi, tiol disulfit əlaqəsi deyil. Burada başqa mexanizmlər də var təbii ki, hər kəs birinə, Alzheimer də misal üçün fərlidir, diabetin ağırlaşması kimi Alzheimer də ola bilər, reumatoid artritdə başqa bir genlərin iş prinsipi də, amma antioksidantın az olması və yaxud da işlək, zəif işləməsi ilə bağlı, birbaşa bağlı iş görə bilir. Bəs alfa-lipoid turşusu glutationa necə bir əlaqəyə girə bilir? Ümumiyyətlə, antioksidantlarda arasında major antioksidant deyilir, glutationdur.
İndi biraz sonra bir cümle deyicim, deyicim, ay doktor, axı, niye belə onda major adlandırırlar? İndi fakt odur ki, hər üç fazla iştirak edən önemli bir antioksidantımızdır glutation. Bu glutationun sintezi için de bizə, biz necə bir düşünün, alfa-lipoid turşusu sanki cömert bir antioksidantdır. Hər şey hüftəsindən gəlir. Həm yağda həll olur, həm suda həll olur. İki forması var. İnsan üçün alfa-lipoid turşusu 1930-cu illərdə aşkarlanır, qaraciyərdə sintezlənir. Az miqdarda 50-ci illərdə bu sintez aşkarlanır. İlk öncə adı 1-2 ditiolen 3 pantoneik asid ehtiyac yoxdur bunu bilmək. Özür istəyirəm. Köxam, siz mi buradasınız? Bir saniye. Aha, mesaj gəlir. Bir dəqiqə xanımlar, baxım dozuna. Sizə dozunu göstər. Aa, bunun ay Könül xanım. Siz idiniz bu sualı mənə verən. Könül xanım, bunun tərkibində çox, bu dərsin sonunda sizə izah edəcəm. Burada əlavə maddələr çoxdur. Ona inulino ilə bromman verir. İndi danışacağım bu sıra. Qoyun bunun fikrimi cəmləyim. Ditiolen 3 pantotonik turşusu olarak təyin edirlər. Sonra isə təbii ki adı alfa-lipoid turşusu olur və onun iki forması var. Antioksidant kimi yüksək olan DHA-dır. Antioksidant buna redukta forması deyirik buna. Amma oksidləşmiş forması LA, alfa-lipoid turşusu deyirlər. Bu antioksidant nisbətən zəifdir, amma hər ikisi antioksidant kimi iş görən, yağda və suda həll olan yeganə. Yeganə deməyim, ən güclü antioksidantlarımızdır. Və önəmlisi, glutation qan-beyin bariyerini keçməsə də ama alfa-lipoik asid qan-beyin bariyerini keçerek antioksidant effekt görədir. Mən sizə burada nəyə göstermek istəyirəm? Mitoxondriyalarda sintez olunur. Qaraciyərdə az miqdarda. Glutation sintezində dolayı iştirakı nə deməkdir? Baxın, oktanoik turşusu və sisteindən birləşir. Eğer dipoik asidi əmələ gətirir de novo. Oradan DHA daha aktiv forması, redukt olmuş formasını əmələ gətirir mitoxondriyada. Xaricdən aldığımız İki, həm S və R forması var sintetikin. Hər ikisi çoxva preparat olarak R forma daha güclüdür təbii ki, amma çoxva preparatlarda S və R 50-50% olur. O mitoxondriyaya keçərək xanımlar DHA-ya keçir, aktiv forma redukt olunmuşa. Oradan sistinə çevrilir. Sistin hüceyrədən daha yaxşı mənimsənilmir deyə iki ondan sisteyin əmələ gəlir ki, bu iki sisteyində dolayı yoluna glutation sintezində iştirak edir. Baxın, görün necə bir cömert bir antioksidantdır və özlüyündə nədir? Bütün antioksidantları regene edir. Koenzim Q, vitamin Y, C, glutation itirir özünü, alfa-lipoy araya girir. İtirir özünü yenidən, yəni elektronitril zədələnir, alfa-lipoy araya girir. Hər bir şeydə alfa-lipoy turşusu, baxın, ona görə də antioksidantların antioksidantları deyə bir nəticə, yəni bir deyim kimi də deyə bilirik. Və tədqiqatlar alfa-lipoid turşusunun piruvatdan asetil koenzim A nə deməkdir? Glukozanın hüceyrə içində keçdikdən sonra piruvat əmələ gətirir. Bu oksigensiz oksidləşmədir. Piruvatdan sonra krep tiklinə girərək asetil koenzim A əmələ gətirir və burada piruvat dehidrogenaz kompleksi var. Bu kompleksda məhz həmin alfa-lipoid turşusu kofaktor kimi iştirak edir. Orada da öz işini göstermiş olur. Ona göre de hanımlar hem insulin direncinin verdiği o oksidleşmiş stresdir, verdiği toksiki təsirlerdir. Her birinden bak bu alfa-lipoid turşusu çok güzel öhdəsindən gələ bilir. Qidalarımızda en çok nədə var? Deysən, tələbələr artık yorulub, bəziləri çıxdı. Videonu dinləyərsiniz. İspanakda, brokolida, pomidorda bu yeteri qədər çoxdur. Və ürəkdə, qaraciyərdə, böyrəyimizdə də çoxdur. Və alfa-lipoid turşusu əlavə olaraq da təbii ki, dozalanmasını təyin etdikdə o qidalardan üstün olur. Çünki biz o qidalarla yeteri qədər onu ala bilmirik. Və qida qəbulunu ən azı 1 saat, 2 saat ara verməyimiz sorulmanı artıracaqdır. Bir önəmli bilgini də deyim, 200 mg-dan 1200-ə qədər verir. Olar, ama 600 maksimal doz kimi tədqiqatlar göstərir. Bəzi tədqiqatlar hətta 2400-ə qədər qaldırıb da effekt ala bilirlər. Mən çox heç bir preparatı yüksək dozda qəbul etməyi sevmirəm bir mənalı olaraq. Yəni içimdə olan bunlar haçılıq zamanla tədqiqatlarla təsdiq tapıram deyə özümə fikirləşən doğru bir yolda olmuşam. Bir şey deyim, alfa-lipoid turşusu mən özümdə bunu yaşamışam. Əsla mədəsi həssas olan pasientlərə ac qarına vermək olmaz. Çünki siz bəzi funksional tip
həkimlərindən və yaxud da funksional yanaşan həkimlərdən ac qarına da qəbulunu görəcəksiniz. Mən bunu tövsiyə etmirəm. Çünki özüm yaşamışam bunu. Mədə turşusunu adından görsənir kimi. Alfa lipoy turşusu. Demək ki, turş bir qidadır. Mədənin seyfi qişasını zədələyir. Zədələmə yanlış dedim. Qıcıqlandırır. Problemi olmayan insana bəzi təsir göstərə bilməz. Amma mənə təsir göstərdi. Ona görə mən tövsiyə edirəm yeməkdən 2 saat sonra qəbulunu. Hətta 3 saatda sonra ola bilər. Yaxşı, yəni ac qarına da deyil, tox qarına da deyil. Aha, önəmli bir məqam xanım var. Şəkərli diabeti pasientlərin hər məqamında bir, amipa kinaza aktiv edərək əzələdə işi. Qlüt dörtlərin hüceyrə xaricin çıxaraq glukozanı tutmasında, yüksək şəkərin kontrolündə, şəkərin verdiyi damar divarı endotel qişanı zədələnməsi, hüceyrə zədələnməsi, oksidativ stresləri birə-bir təsir göstərir. Həm antioksidant kimi, həm də biokimyəvi reaksiyalarda kofaktor rolunu oynayaraq diabetli pasientlərdə önəmli rol daşıyır. Baxın, bir şey də vurğulayım. Hüceyrə siqnal yolunda alfa lipoid turşusunun bir saniyə təsirini. Baxın, xanımlar, həm insulin, həm də ki leptin eyni hüceyrə siqnal yollarına iştirak edərək axırda enerji balansını iştirak edirlər. Ümumiyyətlə, enerji balansında iki yolaq var. mTOR bir də AMPK yolu. Bunların biri katabolik yoldur, AMPK, biri anabolik yoldur. Biri insulin olan zaman iş görür, biri də ki, insulin sakit durduqda fiziki aktivlik zamanı AMPK yolu, katabolik yol öz işini görməyə çalışır. Fikir verin, fiziki aktivlik və pasiv həyat tərzinin fərqi. Ətrafda mən nə qədər çox enerji əldə edəcəmsə, dayanmadan, yemək yiyəcəmsə, oturaq bir həyat tərzi, mTOR yolunu aktiv edirəm. Bu da apoptozun hüceyrə ölümünün qarşısını alır. Əslində, xanımlar, autofagiya bizim üçün önəmlidir. Çünki ac qaldıqda orucluq niyə görə faydalıdır? Amma hər gün deyil. Düzdürmü? Məsləhət bilsə də Allah biz onu hər gün deyərdi. Amma müəyyən həftənin günləri, misal üçün, müstəhəbdir. İldə bir dəfə tamı bir ay vacib bilib de sağlam insanlara, təbii ki, hər kəsə vacib deyil bu. Bu zaman mTOR-u biz belə deyək sakitləşdirərək apoptozu, o hüceyrə özü-özünü lazım olmayan hissələri məhv edərək yeniləmə bir sistemidir. Ətrafda enerji qəbulu az olanda fiziki aktivlik dönəmində isə AMPK yolu aktivləşərək nə edir? Bizə enerji verməyə çalışır. mTOR yolağı nə yapar? Nə edər? İnsulini artırar. Yağ parçalanmasını azaldır. Bunlara tərcümə etməyə zamanım olmadı xanımlar. Ona görə belə isə tərcümə edəcəm. İltihabı artıracaq, xolesterolu artıracaq, xərçəng gedən yolağı istiqaməti artıracaq, immun sistemə təsir göstərəcək, kilo artıracaq, qaraca yağlandıracaq və bir sözlə vücudun bədənin otofagiya, yəni autofagiya ilə köhnəlmiş, öz təsirini itirmiş hüceyrələrindən təmizlənməsinin qarşısını alacaq. Yəni bizim üçün yetəri qədər dəngədə, tarazlıqda olan miqdarı bizə önəmlidir. Nə qədər ki, mən bunu artırıramsa, bu da mənə mənfi təsir göstərəcəkdir. Bəs AMPK yolan nə edir? Bunun əksi. Trigliseridi düşürər, insulini düşürər, yağı parçalayar, bizə enerjini artırır. Sirt və fokus genlərini, hər biri uzun yaşam genlərini aktiv edər. Bu belə yazıbdır, mən sizə belə deyim. Enerji mübadiləsini tənzimləyən genlərdir bunlar. Bu genlər haqqında da danışmışdım çıxışda bariatrik cərrahiyyədə ki, bariatrik cərrahiyyə olan pasientlər arıqladıqca, fiziki aktivlik etdikcə bu genləri aktivə edərək fayda sağlayır. Kilo verdirir, təbii ki, insulinin az istifadəsinə səbəb olur, xərçəngin qabağını alır, Alzheimerin qabağını alır, bir sözlə hər şeyə müsbət bir reaksiya verir. Diabetik pasientlərdə biz ən çox nəyi görürük, xanımlar, bir saniyə? Deməli, diabetik ayağı görürük, düzdürmü? Dərslərdə danışıram, ayaq zədələnməsi, ayaqda olan o nekrozu görürük və 181 diabetli xəstədə plasebo olaraq fikir verin. Plasebo nədir? Birinə veriblər bir qrupa, bir qrupa da vermiş kimi yalandan veriblər. Əslində, amma içi boş kapsul olub. İki qat kör, çox mərkəzli tədqiqatdır bu. Ən önəmli tədqiqatlar belə adlanır. 9-8-5 həftə ərzində oral olaraq alfa lipoid turşusunu veriblər və neuropatiya simptomlarında əhəmiyyətli bir fayda görüblər. Yəni, bu deməkdir ki, alfa lipoid turşusu, əslində alfa lipoid turşusu, bəzən bunun başqa növləri də var. Misal üçün,
narla deyən sodiumla birləşən növü vardır. O daha etkilidir. Orada preparat haqqında danışmadım, ümumi öz haqqında danışdım. Amma mən adi alfa-lipoy turşusunu da alıb da təsiri görmüşəm. Çox gözəl təsir görmüşəm. Piylənmə və insulin dirəncini birə-bir köməkdir. Ala arasında əlaqəni də 20 illik bir bu araşdırmada baxarsınız. Burada da təbii ki, aydın məsələdir ki, insulinə müsbət əyri gedən yolu düzə salmışamsa, demək ki, kilo itkisi də, qaraciyər piylənməsi, bədən çəki indeksində də rol oynayacaqdır. Şəkərli diabetin ən böyük ağırlaşmalarından biri xanımlar demansdır. Hansı ki, biz bunu heç istəmirik. Təbii ki, yaddaş zəifliyi, buna Alzheimer deyirlər və tip 3 diabet də deyirlər. Burada ALA 2 istiqamətə təsir göstərir. Həm insulin dirəncinə təsir göstərir, həm oksidativ stresin verdiyi məhvin qarşısını alır, həm də ki, mitoxondrial enerji dəstəyini, çünki insulin işinə təsir göstərir, dəstəkləyir və qan beyin bariyerini keçə bildiyi üçün bunu edə bilir. Son slaytımdır xanımlar, ümid edirəm sizi yormadım. Fasilə vermədən dedim. İnsulin dirəncində sağlam həyat tərzi necə olmalıdır? Xanımlar, mən qidalanmaya toxunmadım burada, amma qidalanma düşünürəm ki, hər bir cümləni mən sizə bildirmək istədim. İnsulin dirənci olan pasientlərdə önəmli qaydalar sizə deyəcəm. Heç bir halda qidalanma gündəliyi tələb etmədən bir pasientə qidalanma yazmayın. Pasient ola bilər ki, öncədən fasting etmiş bir pasientdirsə, tamam, burada siz karbohidratı istədiyiniz qədər az qaldırıb ketojenik bir qidalanma planı da yaza bilərsiniz. Amma 50% gündə 5-6 dəfə, 7 dəfə qidalanan pasientə 2 dəfəlik fasting edərək, sadə şəkərləri çıxardaraq, karbohidratı azaldaraq bir sistem etsəz, yanlış bir istiqamət görəcəksiniz. Pasientin çox böyük narahat, depresiya meyillilik, keto grip deyilən bir hal yaranacaq. Yəni, mən bunun tövsiyəsində deyiləm. Nə fiziki aktivlik mütləqdir, antioksidant dəstəyi vacibdir, qidalanma sadə şəkərləri azaldaraq, doymuş yağları, baxın xanımlar, heyvanı məşəli, mən kərə yağından söhbət etmir. Xahiş edirəm, bunu səhərlər yediyimiz kərə yağını dan söhbət getmir. Yeməkləri qızartma, yeməklərə əlavə olunmuş heyvanı məşəli kərə yağı olsa belə, yağ, heyvanı qidaların çox qəbulu, fiziki aksivlik olmadan yaşam tərzi, üzdü qızarılmış çörək karbohidrat məhsulları içinə bütün şəkərdir, çörəkdir, qatılmış qidalar insulin dirəncinin yəni sağılmasını bizə şərait yarada bilməz. Biz bunları rasionumuzdan çıxartmalıyıq. Amma kimdə nə qədər? Kimdə nələri saxlamaq lazım? Bu, fərdi yanaşmadır. Bax, mən niyə üçün diabetik klubu bura daxil etdim? Ona görə ki, fikirləşdim ki, burada sizə bu cəhətdən fayda verə bilərəm. Pasienti izlədikcə siz gedişatı görəcəksiniz. Pasientə çəki vermə faydalıdır. Amma qaraciyər piylənməsi varsa, çəki vermədə ehtiyatlı olmalıyıq. Çünki zaten dirənc olan halda sərbəst yağ turşularına miqdarı artıb qaraciyərə gələn. Bir tərəfdən də artıq çəkinib, artıq belə deyim, çəkidə sürətli çəki verməklə sərbəst yağ turşularını biraz daha artırıram. Yəni qaraciyər normada 51 hüceyrənin öhdəsindən gəlirsə sərbəst yağ turşu üzrəstirən maddənin indi 500-ün öhdəsindən gəlməyə məcbur olacaq. Ona görə seçim edərkən mütləq plan cızılmalıdır. Mən heç bir pasientin bir həftəlik qida gündəliyini görmədən özə deyirəm necə istəyirsən elə qidalan. Hər zaman nələrə öhdəsində insan bir günü yalan yaza bilər. İki günü mənə xətir, yəni özünü yaxşı bir sözə baxan bir pasient kimi dəyərləndirib doğru yaza bilər. Düzdürmü? Amma 7 gündə insan edə bilməz ki, mən dəfələrlə pasientlərdə nə görürüm? Doktor, inanın, mən heç nə yemirəm. Axşam Red Bull içir, axşam saatlarına bir boşqab meyvə yeyir və yaxud izah elədim fruktozanı. Olmaz bunlar. Bir müddət bəzən insulin dirənci ilə bir bağırsaqları bir müalicə edirik, eliminasiya edirik xanımlar. Burada bir istiqaməti fərqli çətinləşdirmək istəmirəm, sadəcə bilin, bir preparat yazdıqda, bir müalicə yazdıqda mütləq fərdi bir nəzarət olmalıdır. Bəzən belə bir cümlə deyirlər, doktor siz çox vaxt pasientlərinizi eyni elementləri yazırsınız, çünki eyni elementlər çatmır pasientlərdə, magneziyum çatmır, B12 əskikliyi görürəm, dəmir əskikliyi görürəm, vitamin C ehtiyac görürəm. Yəni, mənlə sizin fərqi nədir? Mən başqa bir planetdən mi qidalanıram? Siz biz başqa bir planetdən mi qidalanırsınız? Eyni cür qidalanırıq. O baxımdan mütləq yanaşmada fərdiliklə bərabər hər kəsdə gördüyümüz oxşar elementlər təbii ki olacaq. Amma yenə də o önəmli bir pik nöqtələr var ki, mən də olan 5-nə təsir göstərəcək, mənim yazdığım qida ikisinə fərqli yanaşma verə bilər. Bu baxımdan mütləq yaşam tərzi, fərdi qidalanma, fiziki aktivlik və ehtiyac olan
yanaşı dəstəkçi maddələr mütləq önəmlidir. Biz qidalarla hər şeyi təəssüf ki, ala bilmirik. Amma yenə vurğuladım ki, bayaq magneziumda sizə göstərdim. Mütəmadi onların istifadəsi ilk etapda biz yerinə qoyuruq depoları, sonra onları aradan çıxardırıq və qida ilə aparırıq paralel yolu. Amma bu qida ilə paralel aparacaq insanlar çox azdır xanımlar. Özünüz görəcəksiniz, 10 adamdan 7-si bunu edəcək. Üzr istəyirəm. 3-ü bunu edəcək, 7-si bunu yarı yolda saxlayacaq. Bu nə sizin, nə mənim, nə də bir başqasının yanlış və yaxud da yaxşı bir həkim olub-olmamasını irəli gəlmir. Burada problem pasientin həyat tərzindəki depressiya meyillik, ətrafındakı stres faktorlarıdır, ruh düşkünlüyün olması. Ona görə bəzən nə etməliyik xanımlar? Daima pasienti marifləndirməliyik. Usanmadan həftədə bir dəfə görüşkən edərək onlara motiva verməliyik ki, pasient o güc bala ilə düzəltdiyimiş bir yolağı əyri formada idarə etməsin. Dərsimiz bu qədər, əziz tələbələr. Bilmirəm, sizlərə maraqlı ola bildimmi? Hər birinizə geri dönüş istəyəcəm indi. Qoyumdan bu slaytı saxlayım. Kimin nəsə heyif ki, tələbələrin çoxsu çıxdı. Başa düşürəm, axşam saatıdır. Amma sizlərə uyğun bir vaxt təyin etdik ki, hər biriniz işdən sonra da qoşula bilərsiniz. Bir-bir sizlərdən geri dönüş alım, sonra suallarınızı cavab verək. Könül xan, buyurun. Sualınız varsa. Çox sağ olun, doktor. Vaxtınızı ayırdınız. Gözəl mövzuydu, yəni tələbatlı bir mövzuydu. Belə bir sualım yoxdur. Nə sual da olsa geri dönüş edəcəm yenə sizə. Tamam, baxın Könül xan, siz mənə belə bir preparata, ekinasiya var içində. Deməli, acerola meyvasının ekstraktı var, inulin var, itburnu var. Balıq yağı var, soya zülalı var. Bunların içində o qədər var-varlar var ki, Könül xanım, bu, hansı bu pasientə mənfi təsir göstərib, mən deyə bilmərəm. Sadəcə çinkin miqdarını oxuyuram sizə. 9-8 laktat 35. Yəni çink də var, amma yüksək dozdur burada, az da deyil. Ona görə bunu mən verməzdim, misal üçün. Bunu kimsiz, hansı firmadır bu? Essential. Könül xan, yəni bu preparatı sizə tərifləyiblər, yoxsa özünüz nəticə almışsınız? Tərifləyiblər, ona görə verilir. Tamam, o zaman Könül xanım, bundan özünüz içmişsiniz? Bəli, mən içmişəm. Mən içmişəm, mən yoldaşım da içəm. Yəni bizdə o hal olmayıb. Ona görə mən maraqlı gəldi ki, yəni belə bir hal olmayıb. Könül xan, belə eləyək. Gəlin bunu adi tinkdən əvəz edək. Adi tək tinkdən. Mən inanmıram ki, bu halı yaşayacaq patient. Çünki burada faydalı da olsa, hər biri faydadır sadaladığı yazılanlarda. Amma bəzən ola bilər ki, içində nəsə ona təsir göstərə bilsin. Ona görə təkcə çinki verərək sınamağa dəyər. Buyurun, Könül xanım. Bir də, doktor, biz səhər yeməyinə 2 saat sonra, düzdür mü? Çinkin qəbul edək. Mən elə qəbul edək. Mən çox vaxt çinkdir, magneziumdur, alfa-lipoidir. Yeməkdən saat yarım, 1 saatla belə qəbul edirəm. Həmin qəbul etdiyim omegadır, vitamin D-dir. Multivitamin kompleksi ola bilər, o da baxır hansı. Yəni səhər yeməyi vaxtı, hə? Yox, səhər yeməyi vaxtı omega eləmirəm, səhər yeməyi vaxtı ancaq vitamin D. Çinkin hər gün orta fərqi yoxdur. Proza bölüşdürəndə çinki günün birinci yarısına salıram. Nəyə ki, ikinci yarısına. Magneziumu da elə salıram, amma bəzən magneziumu glitinat lazım olur, o zaman axşam saatına salıram. Okey mi? Çox sağ olun, çox sağ olun. Buyurun, buyurun, Kənin xanım. Başqa kimin sualı var? Ayda xanım, Aygün, Ayşən xanım, sözünüz, webinar haqqında geri dönüşünüz. Olun, doktor, xoş gördük sizi. Buyurun. Bütün əsaslarından sizdən tanışım. Məsələn, mənim üçün bu webinar olduqca yəni, vacib bir məqamları mənə ötürdü və düşünürəm ki, mənim üçün çox yaxşı təsir etdi və sizə çox təşəkkür edirəm. Düşünürəm ki, belə webinarlar vacibdir. Çünki bizim yəni, sahə elə bir sahədir ki, daimi yenilənir və bu yenilikləri sizdən öyrənmək olduqca faydalıdır və sizə çox təşəkkür edirəm. Zaten məqsədimiz və yolumuz bu istiqamətdir. Amma sizlərdən belə geri dönüş aldıqda bu bizi daha da, yenə deyirəm, sevindirir, amma rica edirəm. Mövzuları bəzən siz bizə deyin. Mən Instagramda da yazıram, nə mövzu maraqlanır. Geri dönüş edin, biz o haqda araşdırmalar edək. Tamam mı, Ayşən xanım? İstəmirəm, çox vaxtınızı alıram. Namısı ailələr. Buyurun, Ayşən xanım, buyurun. Mən təşəkkür edirəm, qoşuldunuz. Ayda xanım, sizi dinləyək. Danışa bilirsinizsə. Tamam. Ayda xanım, yəqin işi var. Aygün xanım, siz danışa bilirsiniz. Okey. Yəqin ki, danışa bilmirlər. O zaman, xanımlar, mən də şad oldum sizləri burada webinarda görmək. İnşallah növbəti webinarlarda görüşəcəyik. Sualınız olarsa, bir həftə insulin dirənci
qrupunu saxlatdıracağam. Kiminlə sualı varsa, dərsi bir daha yəni dinləmək istəsəz, yəqin ki, video zapisi də göndəriləcək. İnşallah oradan da qulaq asıb mənə suallarla geri dönüş edə bilərsiniz. Zapisi saxlayıram. Kimlər ki bizi video şəklində dinləyəcək, xanımlar, onlar da təbii ki, sonradan suallarını verə bilər.